Çinare olayı bitti mi? O şokanlar mene yaşadan şahs Çinare'ydi. Solmaz niye stüdyoya gelmeyden boyun kaçırır? Bak ben geldim o yok. Suçlu. Mehmet Saka ile Hoşkadem Hidayet Kız arasında gerginlik. Baktı. Ay bana sadece... hiç kese hiç ne demeyin. Onlardan hansı Çinare ile bağlı sirrin üstünü açmaya mani olur? Benim yüzüme baktı dedi ki. Şok. Tecavüz olayı olduğunu halen daha iddia ediyor. İki yaşlı Lale'nin esil anası kimdi? Şekersan. Kimsen başa bakacak. O kimin evinden uğurlanıp? Daha ilginç. Neticeler elde edildi. Sen aktarıramın kan donduran araştırması. Ata ve anasını öldürmeye cehdeleyen Firdevsi tapılacak mı? Onların başını keseceğim iftihat eyleseler. Meşede gizlenen Firdevsi evlatlarına korkunç mesaj gönderdi. Allah'ım beni bırakma. Dehşet. Az sonra sen aktarıram da. Dünyanın müxtəlif ölkələrində qəlbi sən axtarımla döyünənlər, nə yaxşı ki varsınız. Hər birinizi salamlayıram. Xüsusən də bugün mənim canım qardaşım, 9 ildir sən axtarırama can qoyan bizim könüllü üzvümüz Ukraynada, Zaporojye şəhərində Afət qardaşımın doğum günüdür. Özə bax, hansı gündə, hansı gündə intiqam? Çox gözəl bir gündə. Çok güzel bir günde. Çok güzel bir günde. Azerbaycanımız için ya Rabbim müstəqilliyimizi koru. Ya Rabbim devletimizi koru. Ya Rabbim bayrağımızı koru. Ya Rabbim milletimizi koru. Ya Rabbim Cenab-ı Prezidentimizi koru. Allah'ım bu devletin bayrağı her zaman yükseklerde olsun. Her zaman. Dualarınız her zaman tekçe aileleriniz için yok. Hem de milletimiz için, devletimiz için olsun. Devletimiz müstəqil olmazsa, devletimiz güclü olmazsa, biz kimik ki? Heç kim. Azadlıqdan ve müstəqillikdən gözəl bir şey yok. Həqiqətən də. Vay o gündən ki, bir devletin, bir milletin azadlığı ve müstəqilliyi yoxdur. Onun heç bir vətəndaşının da azadlığı ve müstəqilliyi yoxdur. Ona görə azad və müstəqil dövlətimiz var olsun. Və bu gözəl gündə o şokanlar mənə yaşadan şəxs Çinare idi. Solmaz niyə stüdyaya gəlməkdən boyun qaçırır? Bak ben geldim o yok. Suçlu. Mehmet Saka ilə Xoşqədəm Hidayət Qız arasında gərginlik. Baktı. Ay bana sadece... heç kəsə heç nə demeyin. Onlardan hansı Çinare ilə bağlı sirrin üstünü açmağa mani olur? Benim yüzüme baktı dedi ki. Şok. Tecavüz olayı olduğunu halen daha iddia ediyor. Az sonra sən aktarıram da. Dediğim gibi bu güzel günde, devlet müstəqilliyi gününde hem de bizim könüllü üzvlərimiz Afet kardeşimin ve Yusuf kardeşimin doğum günüdür. Rabbim sizi korusun. Yusuf Bey bizim Türkmenistan'da könüllü üzvümüzdür. Afet Bey Ukrayna'da könüllü üzvümüzdür. Rabbim sizi korusun. Etdiyiniz bu yaxşılıqlar sizin övladlarınızın karşısına çıksın ve itkinlerimize keçek. Şahin. Mehmet, anlamadım. Ne baş verdi?
Yenə də texniki nəsə bir problemimiz oldu. Deməli, Məmmədxanov Azər İlqaroğlu. Dünən anası gəlmişdi studiyamıza. Ana burada göz yaşlarıyla, verilişin sonunda göz yaşlarıyla oğlumu axtarıram. 7-ci sinif şagirdidir Azər və burada müraciət etdi. Elə veriliş bitəndən bir neçə saat sonra Azər tapıldı, əziz tamaşaçılar. Şəkili ekrandan yığışdırılsın. Biraz sonra Azər studiyamızda olacaqdı. Bağırov Firdovsi İlyasoğlu. Firdovsi daş kəsəndə tapan meşələrində gizlənir. Anasını, atasını öldürməyə cəhd edib, övladlarına ağır işgəncə veribdi. Onunla da bağlı axtarışımız davam edir. Başlayaq. Həsənov Fuad Qazaxoğlu axtarılır. Uzun müddət polisdə çalışıb, əziz tamaşaçılar. Bir aydır ki, Fuad yoxdur. Və onun evdəki həyat yoldaşına görə, yəni boşandığı həyat yoldaşına görə evi tərk etməsini düşünür Qazax dayı. Mən yox, Qazax dayı elə düşünür. Davam edək. Ömərov Nurlan Səxavət oğlu. Ata gecikir. Ömərov Nurlan Səxavət oğlu. Xahiş edirəm, çox diqqətlə baxın əziz tamaşaçılar. Nurlanı bir çox Həzi Aslanov metrosunda görənlər var. Diqqətlə baxın. Tanıyan, bilən, görən varsa bizimlə əlaqə saxlasınlar. Davam edək. Əzizov Əmrullah Əhmədəli oğlu axtarılır. Hacıyev Elçin Elşad oğlu axtarılır. Dubai məsələsi uzun müddət deyəsən bizim Sənax Darramın gündəmini tutacaq bir məsələdir. Ona görə Elçinlə bağlı məlumatı olan hər kəs bizimlə əlaqə saxlasın. Elçinin yoxa çıxmasında adı hallanan Teymur dünən buradaydı. Gördüyünüz kimi Teymur gələndə Kənan gəlmir, Kənan gələndə Teymur gəlmir. Amma biz razılaşdırdıq artıq bugün onlardan ki, ikiniz də bir yerdə gələcəksiniz. Çünki Teymur dediyi bütün sözləri danır, elə deyilmi? Sizin yanınızda, arxada nə dedi Teymur? Dedi ki, bu işin başında Vüsalə durub, Kənandı, Ülvüdü, Səxavətdi, bir də Vüsalədir bu işi eləyənlər. Səxavət, Kənan, Ülvü, Vüsalə. Başda da dedi Vüsalə, açar Vüsalədədir. Onu mənə birinci gündən deyibdir. Açar isə Vüsalənin əlindədir. Teymur bunu bizə arxada dedi, amma dünən gördüz əziz tamaşaçılar dedi ki, mən elə bir söz deməmişəm. Hər nəysə, Elçin axtarışı bizim üçün ən önəmli axtarışlardan biridir, amma Çinari olayı da var bizim üçün. Yəqin ki, görürsünüz vəziyyəti, yorğun olduğumu dünən. Deyə bilərəm ki, mən iki gündür yatmıram və dünənki günüzdə Çinari üçün yatmamışam. Qonaqlarımızın təqdimatı ilə verilişə başlayayım. Həmkarım, Ölkə Az Saytın əməkdaşı İntiqam Valihoğlu studiyamızın qonağıdır. Yazıcı dramaturq Elnurə Abdullayeva. Azərbaycan Vəkillər Kollegiyasının üzvü Vəkil Loğman Abdullayev. Narınçov Psixologiya Mərkəzinin psixologu Ofeliya Məmmədova. Bioenerji uzmanı Mehmet Saka studiyamızdadır və bir az sonra Ayten Səfərovada studiyamızda olacaq. Bugün çox maraqlı bir efir izləyəcəksiniz, əziz tamaşaçılar. Ən önəmli, Nailə Ağcabədidə oğurlanaraq aparılır və bir neçə uşağı dünyaya gəldikdən sonra min bir əzab əziyyət verilən Nailə. Lalə ki vardı o balaca körpə, mən Lalənin anasından danışıram. Lalə hal-hazırda sığınacağa yerləşdirilibdir, ailəyə verilmir. Ailə ilə bağlı araşdırmalar gedir və bu araşdırmalar zamanı o qədər dəhşətli faktlarla üz-üzə qalmışıq ki, buradadır mı Lalənin atası? Burada olmalıydı, anası ilə birlikdə Nailə və Asif ikisi bir arada gəlməliydilər bura. Əgər studiyadadılarsa, buyursunlar studiyaya. Ancaq... Anası kimdir? Peşəkarsan. Kimsən başa başaqar. O kimin evindən uğurlanıb? Daha ilginc nəticələr əldə edir. Sən axtarıramın qan donduran araşdırması. Az sonra Sən axtarıramda.
22 yaşlı Lalənin əsl anası kimdir? Peşəkarsan. Kimsən başa baxacaq? O kimin evindən oğurlanıb? Daha ilginç nəticələr əldə edib. Sən axtarıramın qan donduran araşdırması. Az sonra sən axtarıram da. Lalə məsələsini müzakirə elədik. Mən o məsələyə, Nailə mənə söz vermişdi, gələcək dedi və ümid edirəm də ki, gələcəklər. Amma o məsələdən öncə mən qızım Aytaca dönmək istəyirəm. Mənim 15 yaşlı balamız bizə bir məktub yazdı, Daşkəsəndən yazırdı. Xoş gedəm xanım, yardım edin, atam bizi öldürmək istəyir. Eləmi qızım? Gəlin, dünən Şahin, bir sən hansı hissəni istəyirəm? Nənə və babanın müsahibəsindən başlayaq. Çox ona hörmətlər edəlim, amma çox pis vəziyyətə salıb. O bir uşaqların nə deyir bu hər dəfə gəlib sizi döyəndə? Yazıqlar heçinə qoşulmuydular ki, cəndi adam daxıllanacaq büyüm belə sabah elə. Qorxuylar, vurarıq öləcək, tutularıq hərəmizin iki çıçağımız var. Elələşsiz qalmışdılar çarəsiz, dağlıydılar çarağı şüməkmə. İçki nə mi içir? İçir, həyə. Gelib orada ferman var, ondan kömür yandırıb, darağa verib içib, gəliydi. Nə alarsın benim zülfü siyahım, nə alarsın benim zülfü siyahım. Bu da gelir, bu da geçer, ağlama. Göklere erişti feryadı, ah. Bu da gelir, bu da geçer, ağlama. Bu da gelir, bu da geçer, ağlama. Göklere erişti feryadı, ahım. Bu da gelir, bu da geçer, ağlama. Bu da gelir, bu da geçer, ağlama. Palsarını da soyunup da üstümüzə qanı qanı töküp de bizi kırdık da qana qarışıbmış. Onu da deyil, soyunup deyil, zoraflar yarımından qan, soyunup birini o kişinin üstüne tulluyup birini məni. Məni bu günlərə qoydu, hələ zülmü səsini. Bak, çox zülüm elə. Gördüm, bizi döyüb qırıq, suya yalvardım, su alıyı qabında. O suya yalvardım, onlarla elə imkan yarattı ki, öldürən vaxtı başı qarışdı. Gəlin bizim yanımıza elib ki, qorradılar aparın, bu yemək onlara verin. Gəlin gələndə, gəlin gəlməsə, biz odda azıydı, deydi sizi öldürüb yandıraram, heç bilinməyəcəksiniz. Elə o qaçan meşəyə qaçıb çapılmış. Üç-üç adam deyib ki, meşədə öldürüyor. Meşədə gördüklərini deyiblər. Bunlar deyib ki, onların başını kəsəcəm, işgət eləsələr. İşkiyat eləməsinlər, özümü qutarırım. Kimdən göndər bu xəbəri? Odunçuya deyib, odunçu da deyib qadan alım, həm alım sanım olmasın, o kələ meşəl idi, belə deyib. Onu elə zulümlarla böyütmüşüm, elə ziyyət çəkmişəm, heçə qurbanlar kəsmişim ona. Yəhsiz malım, yəhsiz qorxusundan gedən yoxdur yaxın. Bəs indi qorxmursan ki, qızına da nəsə eləyə? Qorxuram, gecə gündüz ağlayıram, anan ölsün, gəlib səni öldürər. Qalan qalım, arayımıza gələn durmalı, biz elə qırıb, elə qırıb. Öyüdə yandırmaq istəyim, meyitlərimizi də yandırmaq istəyim. Ay, sana qurban olum, yandırıymış bizi gələ satan, aynadan düşüb qatın.
Ana, ata bu vəziyyətdə Firdovsi axtarılır, meşələrdə gizlənir bəzi tamaşaçılar. Ən mənim üçün ağırlı məqam burada o aydın bir məsələdir ki, ata anaya belə deyək, əzab verən bir oğul var, bir maniak var qarşımızda. Amma göz yaşı tökən 15 yaşlı aytacımız var burada və onun balaca qardaş. İzləyək. Aytac, mənə məktubu sən yazmışdın. Necə oldu ki, belə qərara gəldin ki, bizə məktub yazasan? Mən artıq gördüm, tapılmır. Nənəmcil də bu vəziyyətdə. Sizi elə efirdən gördüm, yəni sizə güvəndim və müraciət elədim. Niyə axı? Niyə sizə qarşı bu qədər qəddarlıq eləməyə düşün? Nə baş verir? Biz deyirdik ki, mənim dediyim kimi oturun, durun, məktəbə uşaqlar getməsin. Məni oxumaq azıda qoymurdu, mamama hər dəfə yalanla şərlər, iftiralar atırdı, beynindən çıxardırdı. Bu insanda bu xasiyyət var idi. Bir axşam, bir gün mamam zat evdə yox idi, getmişdi, mamamı qovalamışdı. Uşaqlar idi, mən idim. Qardaşım, bacım evdə oturmuşduq, tək evdə, bir otaqlı evdə, bəli, mənə. Mənə demişdi ki, səni məktəbə qoyacam. Artıq bizim şəhərə getməyimizə bir iki gün idi, axşam idi. Mənə dedim, ata, məni niyə məktəbə qoymuşsan ki, gedim? Dedi ki, sən nə məktəb? Məktəb deyə bir şey yoxdur, sən məktəbə gedə bilmərsən. Mən də ağladım da, o da evdə pesə yandırma, odun pesinə yandırmağa mismarı taxtalar var idi. İnansız, o mismarı taxta, mismarlar mənim bədənimə batırdı. Batırdı, qan çıtqılayırdı, üzünə çıtqılayırdı. Axşam qonşular zadamısı yatırdı, heç kəs də işitmirdi. Saat 12 bir radələri belə. Heç bir yerə də qaça bilmirəm, qapını da kilitliyibdi, bağlayıbdi. Yəni, son da gördü ki, mən daha ölüm ayağındayım, da səsim çıxmır, da elə döyüdü, döyürdü. Son anda nətər olsa dayandı. Ondan sonra o zifsir dedi, dur, get yat. Əllərində qorulmaz, da görürsünüz. Qor çözə döndüksə yerinə başqasını qoyurdu. Qonşulara deyibdi ki, yəni mən öz onları öldürməmiş, əslə mən polis heç kəs tuta bilməz. Hər halda sənin ananın qardaşları var idi, ata-anası var idi. Bəs onlar bilmirdi ki, anan döyülür, siz döyülürsünüz. Bilirdilər, hamısı bilirdilər. Bəs niyə sizə sahib çıxmırdılar? Anama deyirdilər, nə tərcə edib, sən get elə də olan qal. Hər gün hədəliyirdi, hər gün gərdiyimizin yanına. Nasız qardaşımın başını pesə salıb, pesə də qoyurmuşdu. Başımı pesə soxdum. Mamam dedi ki, get əmin gildən ya və ya bacıma. Mən də bacımın dalından gedəndə mən çağırdı evə. Mən də evə gedəndə mən tutdu, pilləkənimiz daşdı. Başımı yerlərə çırıb da evə apardı, evdə başımı soxanda mamam əlimdən alanda barmağını birinə vurdu, qırdı, birini çapdı, birini parmağını da qırdı. Şübhəm var belə. Bu öz evladına bunları edən, başqalarına gör nələr edə bilər. Belə dəhşətə gəlmişəm, dolmuşam. Bu nə cür insandır? Bu insan deyil, bunu insan adı yaraşmır. Bu insandır yəni. Vallahi bunu insan adı yaraşmır. Yox, bu işin əxlaqı mənəvi tərəfidir də. İndi insandır, pis insandır, namərd insandır. Xoş gələn xanım. Uzun müddətdir bu proyektdə iştirak edirik. Bu axtarış digər axtarışlardan təbiətcə, hüquqi təbiətinə görə fərqlənir. Əgər biz ümid edirdik ki, bizim xoşmərəmmiş qardaşlarımız, bacılarımız kimisə olduğu yerindəyə, kimisə vətənə qayıtmağa imkanı yox, siz onu qarşılayıb yer gətirirdiniz. Yox, mən bunu deməlidir. Mənə ən çox bunu deməlidir. Mənə ən çox bu dəqiqə bu maniyyat maraqlandırır. Bunu siz ictimailəşdirdiniz, xüsusi. Təyinatlar axtarmalıdır, tabi olmasa güllələnməlidir, meşədə bu məhv edilməlidir. Bu canavar, bu tutulmalıdır, çıxmalıdır. Üç ölümə cəhdə görə 20 ildən yuxarı ona cəza təyin olunan bu cinayət nəzərdə tutulub. Bunu siz bizə axtaracaq. Bu qatildir, qatil nə mənada? Yəni ölümə cəhd var burada. Üç dəfə ölümə cəhd eləyib.
İndi 14'dən 20'yi hesablayın, görün bu nədir? Olma mənim, bu qanunları bir tərəfə qoyaq. Qanunlardan danışmayaq. Bir tərəfə qanunu mən bir insanlığını şübhəliyəm. Ama o qadrın qardaşı, bacısı, valideynləri onlar da təqsirkar daxil məsələdə. Ən çox insanın diqqətini bu çəkir ki, necə bacınız o zülmə, o istirafa necə ümumiyyətdə eləyir? Necə məruz qalır, qardaş bacı buna tərəf çıxmır, bunu müdafiə eləmir. Ola bilsin ki, uşaqlar bir fikir dedilər, anama iftiralar deyilirdi. Ola bilər o həmin adam o iftiralarla qadının və qardaşının bacısının beynini doldurub və onları ona qarşı yönəldir. Bu insan paranoid düşüncəli insandır. Bunun axırı elə gedir psixiatrik pozuntuya. Ola da bilər ki, o qardaş bacı qorxsun müdaxilə. Yox, qorxmaq məsələsi deyil. Gördünüz uşaqlardan deyəsən qız dedi ki, anam haqqında xoşa gəlməz fikirlər deyildi. O fikirlərlə qadının qardaşının bacısının öz anadan söhbət gedir. Bəs bu uşağın niyə barmağını uçmağını deşir? Qadına qısqançılıq eləyib. Bəs öz anasını, atasını, onların başını kəsir. Kənar bu nə deməkdir? Mən belə şokdayım, mən donub qalmışam bir yerimdə. Mən belə bir şey görməmişəm. Hətta biz Qarabağ müharibəsi görmüşük. Belə cılaflığı görməmişik. Üzr istəyirəm ifadəmə görə. Mən belə bir şey görməmişəm. Mən baxa bilmirəm ona. Belə insan olar. Buna hamı durmalıdır. Biz görmüşük, Xocalıda görmüşük dəhşətli, ondan daha ağır görmüşük, amma bunu düşmən eləyib. Amma düşmən də xoşmadı. Amma düşmənin bizə belə deyək, düşmənin etdiyi idi deyə biz onu düşmən deyirdik ki, düşmən. Adam öz anasına əl qaldırır. Səni dünyaya gətirən qadına necə əl qaldırmışsan, ay Firdovsi? İndi mesaj göndəribdir. Nə mesaj göndərib? Ağlama, narahat olma, qoruyuruq səni, buradasan. Deyibdir ki, yəni onları tutub, yəni öldürməmiş, mən tutulmayacaq. Biz niyə efirə çıxıblar? Əgər şikayət edəsələr efirə çıxıblar, yəni ona görə onlar öldürməmiş. Bu adamın əvvəl məhkumluq olur mu məhkumluq? Bəli. Vay, vay, xoş gələm xanım. Yaxşı, bu ev kimdən o xəbəri göndərib? Adlarını demirlər, yəni o kənddə yaşayan insanlara. O kənddə yaşayan insanlara müraciət edirəm. Onlar üçün də təhlükədir bu adam. Ay mənim əzizlərim, öz doğma anasına əl qaldıran insan səni sevə bilməz. Sənin qoruduğun insan bir cinayətkardır. Sənin qoruduğun insan öz anasını öldürməyə cəhd edən, vicdanını itirmiş, insanlıq adına yaraşmayan bir məxluqdur. Sabah sənin övladın. Xoş gələm xanım, olarmı bir dənə də xəbərdarlıq eləyək? Sizə əsmarız göndərib danan qardaş, cinayət məcəlləsinin 207-ci maddəsi var. Ağır cinayətin törədilməsini bilib gizlətmək iştirakçıdır. Onun da haqqında artıq hökmühafizə orqanları tədbir görə bilər. Gizlədir o cinayət. Başqa bir tərəfə də, həmin o kim ki yerini bilir, onların özləri belə ehtiyatda olmadılar. Onların özünün həyatı təhlükədədir. Yəni, valideyninə qarşı belə eləyirsə, kənd cəmatının istənilən bir nə deyə bilər? Bu insanı kim müdafiə eləyir? Kim müdafiə eləyir? Kim müdafiə eləyir bunu? Kim? Bax, həqiqətən nədən? Mənim üçün maraqlıdır. Kim müdafiə eləyir? Siz kimi müdafiə eləyirsiniz? Siz bu uşaqları müdafiə eləməlisiniz, siz o yaşlı atanı, ananı müdafiə eləməlisiniz, meşədə gizlənib çörək verirsiniz, məlumatlarım var. Çünki biz bununla bağlı, əgər mənə müraciət etdilərsə, lazım olsa gecə də gedərəm, o meşəni də gəzərəm, qoy gəlib məni də öldürsün, görüm necə öldürəcəkdir. Sizdən fərqli olaraq mən qorxmuram, sizdən fərqli olaraq mən qorxmuram. Bir candır, borçluyuq, lazım olsa verərik. Qismətimizə nə yazılıbsa onu da görəcəyik. Çörək verirsiniz, su verirsiniz, yatacaq verirsiniz. Kim verir o kənddə onu? Daha uzun müddət bizdən mənə şərait yaradılar. Kim ona şəraiti yaradı? Hamısı haqqında kənd cəmatının bəziləri də məlumat verir. Yenə də anonimliyiniz qorunacaqdır. Əgər vicdanını itirməyən biri varsa, o uşaqları bilər. O anıya baxsınlar. O ata anaya baxın, o şəkili gəlsin, Şahin, o şəkili gəlsin. Biz o şəkili eləmişik ki, çox insan, bax, əgər vicdanını itirmisinizsə, işim yoxdur sizlə. Yox, həqiqətən də o vicdan varsa, əgər həqiqətən də ananın və atanın nə qədər bizim üçün dəyərli olduğunu dərk edirsinizsə, Allahın varlığını dərk edirsinizsə, körpə uşaqları, günahsız körpə, başını peçə sobaya soxmaq, közlə yandırmaq, bunları dərk edirsənsə bu şəkillərə bax, anonimlik qorunacaq.
Başka evlatları yoktu mu bu kişinin kadını? Yoksa bir evladı var. Başka evlatları var. Şahin, xahiş edirəm, o birinci sujetimiz ki var idi. Ondan niye müdaxilə hansı ki gizlər, elə onu dinleyin, onu izleyin ki biraz daha da məlumatınız olsun. İzləyək. Yaşlı Aytacın məktubunun izi ilə gəlmişik. Aytacın atası sentyabr ayının 13-ündə bax gördüyünüz bu evdə, yəni Tapan kəndində bax bu evdə öz doğma ata və anasını öldürməyə cəhd edibdi. Evdə Firdovsinin ata və anası tək olub. Firdovsinin qardaşı buradadır hal-hazırda. Hadisə necə olubdur? Sən onda yox idun da? Mən evdə yox idum, zəh gəldi. Bazım zəh vurdu ki, elə bilə o birisi yengəm bazıma zəh vurdu ki, getdim ora ki, nəsə yemək yapıb, gətiribmiş. Gəlib ki, bura çatanda oradan deyib ki, gəlmək içəri, əynimi dəyişirəm, üzr istəyirəm. Bu da deyib, nə var ki, əynəndə niyə dəyişsən? Mən Cəmilə xaləmcinin yanına gəlmişəm, bu da təpinib. Bu qayda bu evin yanına sarı gedib, oradan gözləyib, görüm nəsə var ki, bu belə deyir. Ondan qabaqda uşaq deyib ki, elə bil dalaşırdı nənəmgil. Cəmilə xala deyini çağırıb, görüb cavab gəlmir, səs vermirlər. Götürüb bacıma zəhv vurub ki, belə-belə getmişdim. Firdovsi məni içəri bıraxmadı, çağırdım Cəmilə xala gildən səs gəlməni, nəsə var. Bazım da mazəh vurdu ki, qaç geç gör, telefonuna zəh çatır, ancaq götürmür. Gör, nə hadisə var. Mən də gələr, bir qədər uzaq doğuram da, o tərəfdə uğuram, qonşuşiyyətdə. Gəldim ki, yol uzunu qaça-qaça, zəh vura-vura gəlirdim ki, telefona zəh gəlirəm və götürmür, mamam gəl. Bunun özünə zəh vurdum, götürdü telefonu. Dedim, mamam gəl, niyə telefonu götürmür? Deyir, nə bilim, mən qaçdım, gəldim ki, artıq bunları qardaşım maşına yerləşdirir, heç birisində taqət yox, danışıq yox, alqanın içindədir. Deməni öldürməyə cəhd edirik də, başını kəsmək istəyir deyəsən anamızın. Bəli, çox udarlar vurub, çox işkəncələr verir. Başı, niyə eləyib bunu? Söhbətə belə olub ki, babaq, bu su burdan axır, oradan çıxıbmış. Bu qardaşımın oğlu gəlib bura, balaca tayı o birisi qardaşımın. Bu da burada durub pişəlində şüşə quruşqa. Deyib, masu ver, su oradan çıxıbmış. Deyib, ged oradan masu gətir, bu da uşaqdır. Gətirməyib. Gedəndə quruşqanı buna atıb, bu da bunu tutmuyub. Heç nə, papam da deyib ki, demirsəm ki, uşaq öldürərsəm. Quruşqa yerə deyib, şüşə quruşqa qırılıb. Və onun üstündə başlayıb. Onun üstündə elə bu, burada. Gördüm ki, qaynatım burada qan içində oturub, arvad da orada, mayı orada dedilər, başını kəsirdi, anladım. Mən çox qorxmuşdum, həddini çox heç nə istəyirəm. Gördüm, uzanıqlı vəziyyətdə bu sonra gəldim. Mən kişiyi elə bir o bir qaynımdan götürüb çıxdım, pəncərədə açılıydı. Pəncərədən deməli qaçıb? Bilmirəm o qaçdı, dedilər qaçıb, qanla ilə... Yaşı, bura səs, köy, bir qonun, qonşu, heç kəs səs eşitməyib, bəlkə də... Neşidən olub gəlməyib, deyilənə görə. Qorxudan gəlmiş. Talih var, qonşu qoymu tarımış qabaqdırda. O eşidib, yaxın gəlmiş. Sonradan deyib ki, mən eşidirdim, dalaşırdılar. Tam mən də getmədim. Artıq neçə həftələrdir ki, ata və ana çox ağır vəziyyətdədir. Amma bu evə gələ bilmirlər, qorxurlar. Niyə? Çünki Firdovsi hələ də azadlıqdadır. Firdovsi burada, meşələrdə gizlənir. Hələ də Firdovsi tutulmayıbdır. Ailə pərişandı.
yaşlı ata ve ana bu eve gələ bilmirlər. Kənd cəmaatı, qonşular yaxın gəlməyibdi o. Aytaş, o qardaşın danışığına fikir verin də siz. O qardaş ondan qorxa-qorxa danışır. Onun adı çəkiləndə belə sağa sola baxa-baxa danışır. O qardaş gəlib görsəydi də o atasını, anasını döyür, yenə orada müdaxilə eləməyəcəkdi. Yox, qardaş özü deyir də biz gəlib evdə qalmırıq. Niyə qalmırsan qardaşı? O nəsildə bir qeyri-rəsmi bir hökmranlığı var bu adamın kimdirsə. Yəni bu adamdan hər kəs sanki... Bax, qardaş onun haqqında danışanda bir baxın da onun cizgilərinə, hərəkətlərinə. Görün o, yəni mən gəlsəydim belə eləyərdim, filan eləyərdim belə. Heç nə yoxdur, görürsünüz nə tərbiyyə? Ailənin həyatı təhlükə altında. Özü ata-ana bununla yaşayır da, atanın ananın yanına gəlmirdin sən, atanın ananı yoxlamırdın sən. Demək, bu heç məsuliyyətsiz bir qardaş olub, heç yadına da düşmür. Bu qardaş orada olsaydı, qardaşın ailəsi dursun qıraqdır. O cür mimikadadır. Yəni, soyuqqanlı qarşılayırlar. Demək ki, bu... Elə şey soyuqqanlı sizə qarşılayarlar mı? Yəni, qarşılana bilər elə bir şey. Bu adam qorxa-qorxa danışır. Deyir, birdən haqqında xoşa gəlməz şey deyərəm, səhər mənim başımda çat deyir, o sağ ol. Bilirəm, intiqam əlim, sizin dediyinizdə haqqlar. Amma əsas odur ki, bunu adi qarşılaman nə mənada verir? Demək, bu dəfələrlə edib bunu, döymə olub, fiziki şiddət olub. Bunlar üçün adi gəlir bu döyülmə, şiddət olmaq. Adi məsələsi deyil, qorxmaq məsələsidir. Qorxmaq, anasını o vəziyyətdə salan oğul, özü əxyalın o meşələri gəzir, onu tapmalıdır. Ananı atanı o vəziyyətə salıb, bundan gedirik söhbət. Məsələ budur, ana atanı o vəziyyətə salan insanı mən gedərəm meşələrdə, mən yad insanam, baxın. Təbii, bu bir proyektdir. Burada hələ öz başını qoruyur bu məsələdə. Bu bir proyektdir, mən işimi görürəm. Bu ayrı bir şeydir. Amma mən inandırım sizə. Siz gedərsiniz. Mən belə bu dəqiqə əsəb keçirirəm, stres yaşayıram ki, mən bu adamı tapıb verməsəm polisə. İnanın, eyni məndə. Mən, nə bilim, yəni mən deməli işimi bacarmıram. Onun axtarışına mən də gedərəm, inanın. Bax, onu gördük ki, əsəb keçirirəm. Nə ekspertlər, nə buradakı hörmətli tamaşaçılar, nə ekran arxasında 100 milli auditoriya, heç birisin sizə tüy qədər şübhə eləmir ki, siz canınızı getmərsiniz, fəda eləmərsiniz, sağ olun. Mən də alqışdıran sizəyəm, amma yerli polisə icazə verilmir bunları təşkilat eləməyə. Bunlarına xüsus təyinatlar işləməlidir, vertolyotdan xüsus maska ilə. Buna hər adam heç Uçeskov da gəlib olmaz bunu. Amma Loğman müəllim, başım bir şey deyim, yəni, əgər kənd cəmahatı bunu bilib gizlədirsə, bağışlayın mənə. Gəlib o uşağa xəbər edəm. Bəli, bağışlayın, heç kimsə ona kömək edə bilməz. Yəni, onu gizlədən adam fikirləşsin ki, bu adam bugün bunu eləyibsə, sabah onun yaxınlarına belə el dilinəzi sataşa bilər, başqa bir nalayıq hərəkətlər eləyə bilər. Nə desin gözləmək olar? Yəni, bu artıq belə deyək, səsə-küyə gəlməyiblər də, intiqam məlim. Səsə-küyə heç kəs gəlməyib ora. Eşidib gəlməyiblər. Necə? Bəli, bəli, bəli. Hər kəs qayaqlarınızda saxlanacaq yer də bulamayacaq. Üzərinə getmək lazımdır ki, gəlir çəkirik. Yəni, polisə kim kömək edir? Biz, adi vətəndaşlar. Əgər siz polisə xəbər verməsəniz, necə olur? Polis hər gün işi təkcə Firdovsidən mi ibarətdir? Təkcə Firdovsidən mi ibarətdir? Sən yerini bilib gizlətdikcən, mənim sinif yoldaşımdır, mənim qonşumdur, mənim qohumumdur, mənim kəndçimdir, yazıqdır, nə, tutulmasın. Bəs o atana yazıq deyil. Deyil, aparıb çörək verəcəksiniz, gizlədəcəksiniz. Qışda mən getdim o tapan kəndinə, dağlara qatdım, mən çox soyuq. Sabah çörək aparmayanda özünüzə qarşı elə şey eləyəcək. Yox, araqsız da qala bilməz o, deyil ki, mütəmadi içir o qardır. Mən sizə müraciət edirəm, mən yox, Aytac müraciət edir. Aytaca da əhsən ki, özündə cəsarət tapıb, çünki... Aytacın həyatı təhlükə altındadır. Mən o bir uşağı da istəyirəm. Mən Aytacın valideynlərinə, anasına müraciət edirəm. O bir oğlunuzu da göndərin. Uşaqların həyatı təhlükə altındadır. Uşaq alınıb dövlətə müvəqqəti olarsa, bu adam tutulana qədər uşaq sığınacağa yerləşdirilməlidir. Bağlayın Kəmalə xanım efirə, Şahin. Bağlayın Kəmalə xanım efirə. Bu uşaqlar Firdovsi həbs olunana qədər ailənin təhlükəsizliyi təmin edilənə qədər Aytac da, qardaşı da uşaq evinə yerləşdirilməlidir. Mən çox xahiş edirəm, bax, bu qızın dayısından, xalasından, babasından da o tərəfdən, yəni bir nəfər kimsə də qoşulsun. Heç kimsə qoşulmur. Qorxularından belə bu qızı tək göndəriblər, intiqam.
Yalvarırım. Mən şokdayam. Dəhşətdəyəm. Mən şokdayam, əzizlərim. Valla sən dayından da cəsarətli adamsan, əmindən də, babandan da. Yəni, bax, o ətrafda kimlər var, sən onların hamısından cəsarətli bir adam. O, oğlan, qardaşını mütləq gətirmək lazımdır, Xoşqədəm xanım bura. Ayşaqdan danışır. Mən oxumaq istəyirəm, təhsil almaq istəyirəm. Mən də Xoşqədəm xanım üçün bir jurnalist olmaq istəyirəm. İnşallah olarsın. İnşallah olarsın, Aytac. Əsas istə. Bəlkə də bir gün ölür. Dərslərdən xəbərim yoxdur, necə olar? Neyim mən, baxın, neyim? Şu maraqlı bir de sizlərdir. O qorxur, o atanın yanında tərbiyə alan evlada bax. Onun yanında böyüyən evlada bax. Dəhşət deyil, doğrudan. Ona görə deyirlər, de, insanın öz canında da olmalıdır məsələsi var da. Deyirəm, bu uşaqlar dünyaya gəlməyəcək. Uşaqlar dünyaya gələndə o kişiyə muştuluq istəyiblər ki, yəni oğlun oldu, oğlanların oldu. Kimin əvvəli, kimin axırı? Həqiqətən. Ana dedi, neçə qurban kəsmişəm o oğlu anadan olanda, Firdovsi üçün. Ona görə də ay əziz ata-analar, özünüzə bax. Özünə bax, düz demirəm, ay Qazaqdayı. Dünya görmüş insansan. Bəli. Oğul da ana, onun süd onun burnundan gəlsin. Anaya əl qaldırarlar. Ana gör, nə zulümdən böyüdür. Gecə səhərə qədər layla çalır. Onu böyüdüb, onu hər şəyə gətirib. Və sən vicdansız nətər anaya əl qaldırırsan? Sən nətər qeyrətini itirmirsən? Sən nətər namusunu itirmirsən? O qoca arvada sən əl qaldırırsan ki, bunu öldürəcəm mən. Bu öz uşağını, öz balalarını, öz canını, ciyarını düzlərə salırsan, öldürmək istəyirsən. Qazaq dayının bir aydır axtardığı gözyaşı ilə oğlu Fuad illərdir ki, anasının, atasının dırnağını tutur, ayağın yuyur, başın yuyur, geyindirir. And olsun Allah elədi, bax, vannanı gətirir, ayağımızı yuyur, özü. Bəs nə indisini tərk eləyibdir? İndi mənim ona müraciət edirəm oğluma, deyirəm oğul, anan... İnanırsan, o gedəndən içəri girmir. Çöldə qaravatı var, orada tükürüyü, orada yatır. Xoşqədəm xanım gördü orada. Amdot deyil, o darvazadan Fuad girməyincə mən getməyəcəm içəri. Qıqılçalar tutulubdur, yeri yenmir. Deyil, Fuad gərək oradan gələm, mən ona sonra deyilə gedəm. Müraciət edirəm, oğul, haradasan, yerini deyək, ki, olmasa bilək salamazsan. İstəmirəm gəlmən, eləcə deyirəm, salamazsan, qoy anan, ki, olmasa dincəsin. Gecə dağılır, quruqlu, and olsun Allaha. Allaha and içirəm, hər... O deməli, mənim də gözüm dəyibliyib, o da tamam ucuda bekara ışıq qalıb gözünə. Deyir, o darvazadan girməyincə, mən içəri girmərəm. Deyirəm, evdə yat, 3-4 göz otağımız var, 2 mərtəbə. Yəni... Deyir, burada yatacaq. Yəni, Fuad kimi oğullar da var, amma son anda Qazaq dayının dediyinə inansaq, iki həyat yoldaşının ortasında qalıb, başını götürüb, qaçıb, gedib. Mən demirəm bunu, Qazaq dayı deyib. Və Firdovsi kimi oğul da var ki, ananın boğazına bıçaq çəkib. Nəinki ananı, yaxıcıqan xoğam, ananı, nəqədə... Doğma övladının başını ateşlərin içərisinə soxur. Ya Rəbbim, övladın da xeyirlisini bizə ver, ata-anasının, ananın da xeyirlisini bizə ver. Laləni atan, ana Nailə studiyadadır. Atan, bəli, mən atan deyəcəm, ona görə ki, ana necə öz övladını bibiyə, nəniyə, ona buna verə bilər, sual edirəm sizə. Niyə mənim bacım baxmalıdır mənim uşağıma? Baxa bilər, mən işləyirəm, amma mən axşam evə gedəcəyəm. Ana öz uşağını verir, bibiyə ki, apar, diləndir. O necə bir ana ola bilər? Buyurun, Nailə. Balaca Lalənin valideynləri studiyadadır. Nailə, Asif və onun bibisi Rəna. Buyurun. Bu Nailədir, hə? Asif, buyur, nədən utanırsan? Yaxşı üzünü göstərməyəcək. Gəl, sənin uşağının üzünü hamı gördü, həyat yoldaşının da üzünü gördülər. Sən niyə? Aytac, dur, sən Mehmet bəyin yanında otur. Hə, Lalənin sənətləri də otur, hə, otur. Asif, gəl. Nədən utanır, ay Rəna bu?
həyat yoldaşını çıxartdı, onun üzü görsənir. Asifin üzü niyə görsənməsin, elə deyil? Bəlkə sənin bir əməllərin var, Asif? Gəl bura, üzünü göstərməli. Hərdar xasını, gəl, çıxsın burada. Gəl, çıx cəmaatın qabağına da. Hərdar xasını, hamısı gəl, orada dayanır, pərdənin arxasında görüşə çağırırlar adamı. Gəlsin bura, ekspertlər də onu görsün üzünü. Mən anlaya bilmirəm. Çağırdı Rəna, sən ona desən gələcəkdir. Sən güclüsən, ey Rəna. Rəna, bu biri tərəfdə. Rəna, onu gətirsə, bura sən gətirəcəksən, ey. Rəna, jöv verilmiş aparacaq. Gəl bura. Rəna, sən onu tut qolundan gətir, mən sənə o ixtiyarı veririm. Necə? Deyir, namaz qılıram. Bəs namaz qılırsan uşağın namaz qılır uşağını niyə? Sənə niyə işgəncə verir? Namaz qılır uşağın qaynənəm bir dəqiqə. Nailə, de görüm, bu sən həqiqətən Nailəsən? Bəli, bəli. Həqiqətən? Bəli. Sən uğurluyub onlar. Doğrular da. Yox, yox. Dünən telefonda danışdıqlarını, xahiş edirəm o səs yazısını... Hazırlayın telefon danışığımızı bizim. Səni o dünənlər silah qarşısında danışdırırdılar telefonundan danışanda. Yox. Dedim mənə işgəncələr veriblər. Yox, onu da hisslənmişdim, nevrilənmişdim. Ya bu qədər riyakar olmayın da, valla. Yəni insanları üzrünə qoyursunuz, adamlar sizin dediyiniz istiqamətə gedir. Harı pis oldu Asifi? Səbəb nədir? Bu Asif nə pis oldu ki? Hoş gələm hanım. Dün telefonda konuşan bayanım. Deyir ki, həmən bayanam, həmən xanımam. Həmən. Yəni, sizin heç birinizin konuştuğu bir-birini tutmuyor ki. Heç birinizin konuştuğu bir-birini tutmuyor ki. Sanki bir dərman içib. Mən belə görürəm. Mən sadə demədim ki, o xəstədir, başına duran. Bu qadın dərman içib gəlir. Bu qadına dərman vermişsiniz. Kim dərman? Mən bilmirəm. Sən Allahdan oyanı tərəf var, özün soruşa biləsən, biz dərman... Mən indi soruşa bilmərəm, amma tamaşaçılar da görür. Mən nə bilirsən? Yəni ki, seyirsiniz ki, bu qadın ayaq üstə dayana bilmir, əsiz. Sən danış, ey danış, olar bil ki, biz sənə nəsə, danış, biz necə dərman adam, biz elə Allahsızıq. Yox, mən baxıb... Mən sana demədim ki, kimidir, mən sana nə dedim ağzında, nə dedim sana? Bak, mən sana nə dedim? Mən burada etimdə... Rəna, bir de hediyam, soruşaq görək, Nailə xanım, nə üstündə əsəbləşmişsin? Yox, gəl. Dünən etirə qoşulandı. Valla, mən sizin yanında dedim, sağ olun. Özündən soruşaq da özü deysin. Deynə, Nailə, nə var deynə, aç deynə qadana. Sən elə durursan, cəmada... Valla, televizorda gördüm ki, vermişsin. Sən televizora baxmırdın onda, küçədə dilənirdin Bərdənin küçələrində. A-a. Yox, televizorda baxırdılar. Onu mən də baxırdım. Gəl bura. Gəl keç, sən otur orada. Keç, keç, otur. Gəl bura sən, Aytac. Gəl, orada cavab verin. Yox, mən cavab verəcəm də sənə bəzəm. İki yaşlı Lalənin əsl anası kimdir? Peşəkarsan. Kimsən, başa baxacaq. O, kimin evindən uğurlanıb? Daha ilginc nəticələr. Sən axtarıramın qan donduran araşdırması. Az sonra sən axtarıram da. Deyir, üzünü göstərməyin. Üzün göstər, nə olar üzünü göstərində? Bax, bacın oturub burada. O qadının 7-8 uşağı var, özünə onları diləndirir, nə bilindir. Siz onu yollaşdınız, düzdür. Bu göstərsinlər də özünü. O yoldaşı deyil, bacısıdır. Yox, yox, yox. Siz bacı qardaşsınız, eləmi? Hə, bacı. Laf yaxşı, yenə də. Bax, sizlə bağlı. Mən bildim ki, onu yoxdur. Əlavə, bizim o dədəm... Maşallah, sağlam qadınsınız da. Bir yerdə işləyə bilərsiniz də 5 manata da olsun. Allah haqqı bizə, bizim bu dilənmək bizim peşəmizdir. Adət ənədədədir. Dədə babadan qalır. Allah and olsun. Rəna, dünən deyirdin ki, o xanımın səsi bizim gəlin deyil. Amma bacısı danışır. Amma bugün özü deyir ki, mən dünən əsəbi idim, ona görə mən elə dedim. Amma Xoşqədəm xanımdan imdad istəyirdi o. Yəni, bunu hər kəs, Nailə, hər kəsə şahid oldu. Mən sizə Xoşqədəm xanıma dedim ki, o gözündə deyil, özün bax başları çapığında. Yox, siz dediniz ki, bizim gəlimiz deyil, o kimsə başqa adamdır. Kim?
Nailə adamdır. Onun bacısı danışdı da dünənlərim. Bacısı danışdı. Onun adı ilə daha özü desin. Rəna yalan danışmır. Rəna düz danışır hər şeyi. Hər şeyi düz danışır yəni. Tamam, o uşağın metrik hasardadır doğma. Verməmisiz, yox. O deyə gətirdi. Baxdı. Vəkil baxdı, o deyil. Burada iki oğlan. Doğum haqqında Sadı Prozan. Orada ölümdən qulaq olsun da. Orada iki oğlan uşağının doğum haqqında şahidləməsi deyil. Bir də doğum evinin arayışı var ki, filan kəs bir qız uşağı doğur. Nə olsun, biz nə bilək o doğduyuk? Nailə. Bax, Nailənin uşağıdır. Bir saniyə, Diyan. Nailə, sən necə olub Asiflə Nailə qurumsan? Mikrofon. Valla, evdən qaçdım. Mənim qardaşım məni qovaladı. Mən də gəldim. Birdən bunlar çıxdı qarşıma. Bazar günüdür, iyiyyum. Nə qəşək, nə gözəl. Hamında qarşısında xeyrxaq adamlar. Ay, El Nurəxan, bir dəqiq. Necə Rövşanənin qarşısında xeyrxaq adamlar çıxdı? Ay, El Nurəxan, bir dəqiqə, qoyun danışın. Xeyrxaq adamlar çıxdı. Bəx, bir nəfər yolda qavalirdi. 100% qaçan dərə gedirik. Məni götdülər, qaçdılar. Aha. Tana, bu oğlan başqa, əmisi qızının nişanlı idi. Onun nişanı qaytardı, məni aldı. Valla, deyədilər ki, elə Allahın qismətidir. Deyir də gəlib çıxmısan da. Yəni, qarşına çıxdı, dedilər artıq Allahın qismətidir, mən almalıyam. Hə, hə. Sən də getdin. Mən də gəldim, mən də 6 ayın birin geç yəmişəm. Nə o, nə çəkib? 6 ayın birin geç yəmişəm. Gəlməmişdən qabaq yoxsa gələndən sonra? Balaca vaxtı, yox. 12 yaşım vardı onda. Yəni, evdən niyə qaçdın, ay Nailə? Şuşa olan vaxtı. Yox, Nailə, evdən niyə qaçdın? Qardaşım məni dolandırmırdı. Neçə yaşın var idi evdən qaçanda? Onda 29. Oy, bəyək neçə deyirdi? 30 da, elə bil 30. 12 yaşında xəstəliyi olubdur. Hə, Nailə. Bu qadını ya doğrudan psikoloji problemləri var ya da o. Var, var, hə. Dünən o danışan sən idin? Dünən danışdım, hirsləndim, nevriləndim. Kim nevriləndirmişdi səni? Şəhərə getdim, cəmat o dedi, ne bala atırsan, bu deyə ne bala atırsan. Buy, sənin şəkilini göstərməmişik. Düz deyirlərdi, niyə atırsan balanı? Heç kəs tanımır səni. Deyə nə olsun qaynanəndi, niyə verirdin, niyə verirdin, özün bala saxlayardın, nənə. Ata, ananla, bacı qardaşınla görüşürsən? Heç biri ilə yox. Heç nə vaxtsa onlardan imdad istəmirsən? Valla, getdim, Bakıdadır bacım biri, Arzu, Əhməd Dol, Günəş, Şal qaşqınıdır. Hava qapısına gedirəm, qovurlar səni. Bunlar sembol olması lazım aslında. Bunlar gibi birçok daha var. Bağlayırsınız Efirəşi. Xəttə Nailəni tanıyan bir şəxs var. Xoş gördük sizi. Anonimliyi qorumalıyam. Nailəni tanıyırsınız? Bəli, bəli, tanıyıram. Kimi tanış? Xoşqədəm xanımdır. Nailəni necə tanıyırsınız? Sizdən həmişə kömək istəyirmiş. Bəli, bəli, mən Xoşqədəm xanım, mən Bayisənin qabanda taksa vaxtı qeyirdim. Orada həməsə gəldi, pulqat istəyirdi, diləmsəli yeriyirdi. Deyir də ərim mən düz, evdən qovalıyır, nə bilim, deyir getdilən, sağlanma, hürmət edir. Mən onu tanıyıram, o qadın tanıyıram, həməsə də deyir ki, ərim mən dövəli, döyür qovalıyır, çıxardır çölədə. Deyir ki, getdilən. Yəni, sizdən kömək istəyirdi də? Bəli, bəli, istəyirdi. Yəni, Nailə düz danışır bu taksi sürücüsü. Onda da əsəbləşmişdin. Doğruları danışır. Pul olmuyam da elə bir pul olmur da nə. Qəndə çay alma, pul gəlmir əlimə. Onlar da utanır verimə, deyir, niyə dilənirsin, diləmir. Ay xanım, onda da əsəbləşib ərinin əleyhinə danışırdı. Hə, nevrilənirdim, özüm başımdan demirəm, yatım, bir əsəbləşirəm, keyiləşirəm. Elə bu 100% ərə də gələndə nevrilənib gəlir. Düz söz danış, biz biləyik də, nə var, nə yoxsa? Buyurun. Yox, zərifatda Allah haqqı yatmışam. Yox, yəni, bir saniyə, bir saniyə. Ay xanım, ay xanım, dinli. Nailə, Nailə, eşidirsən məni? O, dursundur, bari. Nailə. Bak, bə eşidirsən? Eşidirəm, eşidirəm. Məni eşidirsən, səsimə səs ver. Olanın açığın danış, qorma heç nədən, eşidirsən məni? Bacım, ne dursun? İndiyanətən, da biyadır olduğumuz, adımız batdığı bəsdə, bütün bərdə xalqından müradiyyət eləyirəm. Sənin nə gün gördüyünü onlar açıq, verişə bağlansın desin. Bəli, bəli. Səsi eləyirəm. Qapıdan qovursunuz, onu sormaq lazım. Sənə bacın, fəyək dedin, qapıdan qovurdu, qovurdu sənə bacın. Nailə, mən səni qapıdan qalmışam, 2-3 ayı götürürsən. Səsi, yezləmizə gəlir. Problem varsa başqa, burada heç kəs eşitmir, mən də eşitmirəm. Mən səni qapıdan qalmışam,
Qapıdan mən səni Kuşanı qəbul elədimmi? Basqın elədilər, apardılar mı səni? Apardılar, yedi gecə. Ay sağ ol, mən səni qapımı açdım, neçə gün saxladım, nə gündəydin Nalə sən, onu açıq deyil. Bir saniye, Diyan. Yok, yezinəmiz eləyir, dənə səni qınamıram, yezinəmiz eləyir, sabır eləyir. Ay so, indi məni eşidirsən Nalə, onu qınama. Bir dəfə gəldi evimə baskın elədi, mənim boynu, boğazım şişdi, pis hala düşdüm, həkimlərə düşdüm. O da dedi, qoyma yanı bunları, gəlib səni bu vəziyyətə saldılar. Səni məcbur sürüklədir, apardılar. Nalə, Nalə. Bəli, məni eşidirsən sən. Oradan avtafiyyə çıxdı, yoxsa danışan canlı insandı öyle. Mənim ərim qoymurdum qoymağa bura. Və dedim yazıqdır, niyə yazıqdır? Yaxşı, indi bircə dəqiqə. Ay, Nailə, nə deyirsən, bacı, ay Arzu xanım, gəl içəri. Yox, gələ bilmərəm, gələ bilmərəm. Niyə? Gələ bilmərəm, mən onlara üzvə gəlmək istəyəm, Allah baxır göydən. Ay, nəyə, Rəna, sənə nəyə, nəyə, adam öldürəndir, Rəna. O qızın elə düşməyinə bütün ağız cəbədi əyəqə qalır, deyər o. Burada siz gəlmirsiniz. Rəna gəlib burada hamını müdafiə eləyir, gəlini müdafiə eləyir, siz bacınızı gəlib burada sözünüzü demirsiniz. Hə, də gəlmir, görürsün. Hə, məni qabaladı qurunuq. Qonu qonşu baxır. Az yer get burdan. Mən də deyirəm, neyinim, qazır. Arzu. Keçmiş olsun. Çox sağ ol, sənə qazır. Mənim ağayım. Keçmiş İndi olsun. Nə deyirsən, ay? O da qınamadı, nə deyir, niyə dilənirsən, niyə adımızı baxdırırsan, bacıdır, ana. Düz deyir də, səhv demir ki. Bənə, gedirəm bana sənə qabana bəri deyə bütün polisləri deyir Allah, ay. Ay, yox, ey, bəs yaxşı, səni kim məcbur edir ki, getdirən, o boyda sənin yaraşıqlı bir ərim var. Valla, özüm həm də bəri kişi eləmişim, dana ta adam örgənir. Gəlsin. Göstərməyim qadını. Gəlsin, bacısının əlindən tutsun, biz xilas edək. O qadının psixoloji sorunları var. Nətər çıxardın? Sən kəsə, sən sahib çıxmasan. Qadının üzünü göstərməyin. Qadının üzünü göstərməyin. Xanım, siz çıxmasın özünüzü. Dedim axı ki, göstərmirik üzünüzü. Gəl, söz verdisə, ayaqların, xayiş edirəm, üzü görsənməsin. Xanımın üzü görsənməsin. Gəl, ayaqları yetərlidir, istəmir də, deyir, ailəm var, uşağım var, mən də hörmətləyim. Gəl bura, gəl. Görsənmir üzünü. Açıq danış. Qorma, səni heç ki, polis, bütün polisləri ayağa qaldıraram, səni qoymaram onlar aparma, özünün birə. Azərbaycan vətəndaşı aparıb, qalaşı bugünə qoymalı və... Sonra ana olmaq üçün səni axtarırama üz tutdu. Analizlərdən keçdi. Aytən xanım mənə dedi ki... İllər sonra Aytən Səfərovanın xəyaliyə verəcəyi xəbər hər kəsi göz yaşına boğacaq. Az sonra səni axtarıram da. Bir saniyə, Rəna. Bir dəqiqə, ay Rəna. Rəna, al verəcəklər, sən sığılacaq verir, hökumətdən xaric edək. Bir oğlum xalqımdan, Azərbaycan xalqımdan üzümü tutub deyirəm, mən bu bacımı xilas eləmək istəyirəm bunların əlində, bəs salam. Bütün mühafizə orqanları, bəsdir, mən necə əsirəm. Arzu! Xoş gedim xanım, bizim görsün, sağlı verək də biz Arzuya. Bir qızımı alın, bir oğluma alın. Balacı oğlumu sürük olun. Onu Allah'a çöğür. Ay, ay xanım, üzünüzü bəri çöğür, sağlı verək də sizə Arzu. Məni
Sən özün içinə çıxa bilməmiş. Bacını niyə müdafiə eləmirdin? Deyirsən Azərbaycanlıdır, getdi onlara. Sən hardaydın onda? Sən onda hardaydın? Uşağına gəldi, çıxdı, mən bilmirdim. Bunlar o oğruyub 4 yoldan aparıb. Onda aparanda sən verərdin də polisə. Anam apardı polisə. İndi uşaq itin qabağını atandan sonra ortalığa çıxmışsan. Anam apardı xəstədə. Onda sən hardaydın? Onda mən Bakıda gəldi, çıxdı, vermirdim. Bu dedi özüm lezbenə doğrayacam, qızı verə aparım, oğlu tuturacam. Bəs indi amma deyirdin, indi deyirdin ki, səni qoymayacam ver, bütün polisləri qaldıracam ayaq. Onda da qaldırardın. Qaldırdıq da anam polis götdü, getdi dur qadın, yoldaşı rəhmətə getmiş, qızı rəhmətə getmiş cavan. Getdi üstünə. Nailə. Onlar töküldü. Nailə. Hamilə qaldı. Səni bura nəsə öyrədib gətiriblər. Bir saniyə qoy Nailə danışsın. Xahiş edirəm əzizlərim. Tut halqa eşitsin ki, nətər adamlar. Valla mən nə qayrım açıq nətər deyim mən. Açdı. Açdı. Açdı mən səndən ötürü skorusuna gəlib bu günləri. Evlənibdi. Onu tutmayın da Allah gördüm. Evlənib onlara baxanda mən qoşallam. Gördün? Üstünə evlənmişsən. Nətər aparıb Azərbaycan qadın üstünə arvad gətirir. Oğlum görüşürüz. Qadınla nəli qoymuşsan? Bir saniyə, bir saniyə. Rəna, Rəna. Rəna. Baxın, hökuməti çağırıb prokurorluğa hamısını apartdıracaq. Bir saniyə. Anons aç. Dən sonra ana olmaq üçün sən axtarırama üz tutdu. Analizlərdən keçdi. Aytən xanım mənə dedi ki, illər sonra Aytən Səfərovanın xəyaliyə verəcəyi xəbər hər kəsi göz yaşına boğacaq. Az sonra sən axtarıramda. Rəna, Rəna. Yox, sənə çox xahiş edirəm. Sənə balaca qurban. Nailə neçə danışam? 5 tanəsi apar bu saxlasın. Yaxşı. Sən qadın, 5-ini də aparsan, bunun ərindən danışacağam. Bunun ərini Nailəni pankuna qoyacağam. De bəsdir. Hadi gəl, hadi gəl. Gəl bura. Gəl bura Rəna, gəl. Bir nəfər zəng eləyib, sənə dərman verildiyini deyir, doğrudur? Kim verib? Bilmirəm kim verib, dərman içirdirib. Bir dəfə qaçırdım evdən, qışqıraqsa, ay Allah, nə vermişdirəsə dəl olmuşdur. O birisi o ərim aldığın arvad eləyir. O birisi arvad yoxdur, dedi zəhər istəyirəm, alam səni öldürəm. Onun adı Günaydı. Hə, mən get gör onu nətər saxlayır, mən o gələndə mən qocalmışam. Allah haqqı. Mən xəstə olmuşam 12 yaşında, 5 uşaq sizindir. Bəli. Valla, belə mən məhətlər qalmışam. Sizə uşaq verilə bilməz axı bu vəziyyət. Yəni, mən sözün əsrinin arasında məhətlər qalmışam. Uşağa baxansa. 5 uşaq. Hamısını verməsin də, bir qız, bir oğlum olmayın. Sayırsan hər yerin xəstədir, bu uşaq nəfər olur, hardan olur? Sən qurban olum, ayıb dəşidən xalqın Azərbaycan millətlər. Bu dəlidir, mənim anam iki uşağı da baxmadı, öldü. Bax, o öldürdü. Ay qardaş, bir şey deyim, çox üzr istəyirəmək buna görə. Bax, siz görürdünüz də bu adamın, oradan da psixoloji problem filan. Yəni, bu 5 uşaq, bu sizə bir plan qoymuşdular, norma qoymuşdular. 5 uşaq qalacaq ortalıqda. Aparsın. Bir dəqiqə, bir dəqiqə. Asif, Asif, bunu istəyib almışdın. Bir dəqiqə, Rəna, Rəna, bir dəqiqə. Asif, çəkmə, üzüm göstərmə bunun. Hə, Asif. Bu, mən... Sən çalışın. Bir dəqiqə. Qulaq as, ana, siz buranı nə açmışsınız? Həqiqəti bilməyiniz. Hə. Mən özüm namaz qılalım, mən düz danışıram. Hə, düz danışıram. Mən dəmir metalomda işləyirdim, bir dəqiqə, xahiş edirik. Bir saniyə, xahiş edirik. Bu gördüm, bir dənə, bax, buradan giyinmişdi. Qısa. Hə, balaca elə bilim uşaqdır, elə bilim uşaqdır. Maşını saxladım, maşında mənim anam idi və daim arvad idi, 3 nəfər idi. Uşaqdır, elə bildin, götürdün maşını. Hə, mənim mamam daim arvad idi ki, bunu saxla, yalnız götürün. Bunu saxladım, görüm ki, yüzü yaxşı bir arvada oxşuyur, gəlinə oxşuyur. Sonra bu maşında dedi ki, mənim bacım məni veribdi ərə. Bir başqa ərə veribdi. Yalan demirəm ki, düzdür. Dedi ki, Elşad adında bir oğlum var. Nervli olub, elə deyib. Qulaq aç, qardaş. Mənim qardaşım, xahiş elə, məni çəkməyin də. Danışım, çıxmış. Çəkməyin, hə, çəkməyin. Heç əsfətin görünmür, danışın. Xanım, icazə verin, bu danışsın da. Hə, sonra bunu gətirdim. Bir iki gün bizdə qaldı. Temizdirdi, elədi, iyi verirdi, üzr istəyirəm.
Də pis iyi verirdi. Yüz-yüz durduq, elə deyik. Dedi ki, qardaşım, mən... Neysə, sonra dedin ki, da sənə ailə qurur. Qulaq asın, ana gördüm ki... Yazıqdı, yazığın gəlir. Hə, mən də əl qodun üstünə getdim, kəbin kəsdim. Bir dəqiqə, Rəna. Rəsmi kəbin kəsdim bundan. Rəsmi nikaha girdi. Hə, evladımız oldu. Sən hər yazığın gəlin adamla evlənmə. Qulaq as, mən pis eləmişəm. Bu nə məntiqdir? Pis eləmişəm. Təbii ki, pis eləmişəm. Qardaş, yolla keçəndə hər adam, bir dəqiqə, hər yazığın gələn adamla evlənməlidir. Yaxşı, sonradan ailə gəlib bunu tapıb geri almaq istəyib, niyə vermədi? Sonra anası polislərlə gəldi bizə, qapımıza ki, polisəm, dedim getmək, sən get, bu deyir ki, yox, da mən ərə getmişəm, hara gedim mən? Düz deyil, Nailə. Geç. Nailə, deyil ki, mən deyir, valideynləri, yaxınları gələndə mən Nailəyə dedim, Nailə özü getmədi ondan. Doğrudur. Onda, dana siz də bağışlayın, ana bəndimdə uşaq var idi. Hamilə idin ona gələdi. Bəli, böyük oğluma, deyə oğluma. Mən də məcbur idim, gedəm mən, peşman. Qardaşın ona nə tər yazığı gəlirsə, bir kitab olur. Yazığı gəlirdi, sığınacaq bir yer verəkdi, köməkli yerlərdin, daha niyə evlənirdi? Tanımadığın bir insanla niyə evlənirdin? Yazığın gəlirdi, sığınacaq verəkdi, köməkli yerlərdin. Bu arvadım, maa yandıq verir o qız. Ay, xoş gələdi. Onun arvadı yandıq. Bir dəqiqə deyən, Nailə, bax, bacım buradadır. Hüquq mühafizə orqanlarına da müraciət edə bilərik səninlə bağlı. Sənə hər hansı bir işgəncə var. Bir dəqiqə. İşgəncə dəndi üstümə arvad alıb, dana, belə. Necə? Üstümə arvad alıb, onlara baxıram, dözə bilmirəm mən. Sən, bir dəqiqə, deyən, sən, bu Asiflə geri o evə getmək istəyirsən? Getmək istəyirəm, edə gəl. Kimin? Aa, bir dəqiqə, nə oldu? Su verin ona, uşaqlar, sevda. Bir dəqiqə, bir saniyə, Rəna, bir dəqiqə. Nə oğluma görə mən, balaca oğlum. Onda get gün o qar eləsin. Al denə mənim başımda əşkə. Balaca oğlumu alsın, dənə. Aşı, sənin evladını almaq yox, bu dəqiqə sənin. Sən gedirsən bacından, yoxsa yox, efirdəsən. Mən balaca uşağımı istəyirəm, oğlumu. Mən balaca oğlum. Deyə oradadır, o qar. Uşaq, uşaq. Ay xanım, uşaq, Rəna, uşaq sənin deyilir. Yox, amma bir şey var, Xoşqanım xanım, bunu alaq uşaq verməyə təhlükədir. Qaçdım, gəldim, başım uşaq verir. Al, nəriş gətirib, təqinim. Mən istəyirəm, Kəmalə xanımı efirə bağlayasınız, Şahin. Kəmalə xanımı efirə bağlayın bu uşaqlarla bağlı. Burada uşaqların hansı sənədidir, Loğma Məli? Uşağının doğum haqqında şəhədə... Qızın Lalənin şəhədə deməli yoxdur da. Bir də arayış veriblər ki, qız uşağı doğulub, ancaq budur, o deyil, bilmirəm. Bəlidir. Kəmalə xanımı efirə bağlayın, Şahin. Bir dəqiqə, xayiş edirəm, sakitlik yaradaq. Kəmalə xanımı efirə bağlayaq, çünki icazə verin, Arzu xanım, icazə verin. Bir saniyə, xayiş edirəm. Sakitlik, Rəna, sakitlik. İmkan verin, bir qulaq asaq, görək nə deyirlər. Kəmalə xanım efirə bağlansın, ona qədər sponsorlarımız haqqında məlumatları deyim. Baş sponsorumuz Medera Hospitaldır.
19-20-21 oktyabr tarixlərində deməli Türkiyədən dəvət olunmuş nevroloq professor doktor Erhan Bilir Medera hospitalında olacaq epilepsiya xəstəliyindən əziyyət çəkənlər Medera hospitalına gedə bilərlər. Bundan əlavə Medera hospitalında bariatrik şöbə fəaliyyət göstərir. Qeyd edim ki, əziz tamaşaçılar, Fransada bu işin təhsilini almış, ixtisaslaşmış bariatrik cərrah doktor Anar Namazov Medera hospitalındadır. Mədək içirtmə əməliyyatı vasitəsilə siz yenidən normal çəkinizə qayıda bilərsiniz. Təbii ki, Fransada ixtisaslaşmış bu sahə üzrə doktor Anar Namazov tərəfindən ona görə də Medera hospitalına müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Merinos Mebeldə hal-hazırda Merinos Mebeldə 1+1 kampaniyası davam edir. Qeyd edim ki, Merinos Mebel Türkiyənin ən məşhur mebel brendlərini bir araya yığıb gözəl Azərbaycanımızdadır. Bir-birindən gözəl, zövqlü mebellər sizin yolunuzu gözləyir və qızını köçürmək istəyən, yeni mebellər almaq istəyən, evinin mebellərini dəyişmək istəyənlər diqqətlə mənə qulaq asın. Çünki hal-hazırda 1+1 kampaniyası davam edir. Merinosa bu nə deməkdir? Bir yataq dəsti alana bir qonaq dəsti hədiyə edilir və alıcılara qonaq otağı dəstlərinin 30-dan artıq çeşidi arasından hədiyəni seçmək imkanı verilir. Kampaniyaya daxil olan mebel dəstlərinin sayı da məhduddur. Ona görə də tələsin Merinosa. Vabəy Prospekti 64-də Xırdalan şəhəri Riyad Ticarət Mərkəzində yerləşir Merinos. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Əgər övladınızın nitqində problem varsa, yaddaşında problem varsa, autizmdən əziyyət çəkirsə, övladınızda kəkələmə varsa, elə böyüklərdə də hər hansı bir psixoloji problem, depressiya kimi problemlər varsa, hara gedəcəksiniz? Təbii ki, Azərbaycanın bir nömrəli psixoloji mərkəzi Narın Uşaq Psixologiya Mərkəzinə gedəcəksiniz. Narın Uşaq Psixologiya Mərkəzindən bir-birindən belə deyək, dəyərli mütəxəssislər fəaliyyət göstərir. Xalqlar Dostluğunda 9-cu mikrorayonda gənclik filialında və gənc də filialları var, buyurub müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Ayten Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Bugünə qədər Ayten xanım minlərlə anaya övlad bəxş edib. Çünki o Türkiyədə təhsil alıb, Türkiyənin ən məşhur xəstəxanalarında çalışıb və tüp bəbək, yəni süni mayalanma məsələsində Ayten Səfərova nömrə bir doktordur. Həm tanınmış bir belə deyək, ginekoloq kimi ginekoloji əməliyyatlarda başarılıdır. Təkcə sonsuzluq məsələləri ilə bağlı yox. Elə ginekoloji problemləriniz varsa da Ayten Səfərovaya, yəni Ayten Səfərovanın rəhbərlik etdiyi mərkəzə müraciət edə bilərsiniz. 050-455-8282 də nömrəsidir. Digər bir sponsorumuz Fitaton xınalarıdır. Saçların təbii qoruyucusudur fitaton xınaları. Fitaton xınaları saçları canlandırır, tökülmənin, kəpəklənmənin, yağlanmanın qarşısını alır. Bu xınaların tərkibində heç bir kimyəvi rəngləyici yoxdur. Xına rəngi qara, şabaldı və rəngsiz çeşidləri ilə hər saç rənginə uyğun istehsal olunur. Bütün çeşidləri müalicəvidir, saçlara yalnız ton verir. O rəngsiz xınadan danışırıqsa biz bunu uşaqlar da, o cümlədən kişilər də istifadə edə bilər. Fitaton xınalarını aptek və marketlərdən əldə edə bilərsiniz. Digər bir sponsorumuz Dulce Gold-dur. Bu, elə belə mən xilaskarımı adlandırmıram, Dulce Gold-dur. Bugünə qədər. Artıq neçə ildir Dulce Gold istifadə edirəm. Tam təbii sarı kökdür, əziz tamaşaçılar. Qeyd edeyim ki, qanda xolesterin aşağı salır, ürək damar xəstəliklərinin qarşısını alır, oynaqlardakı arteriti aradan qaldırır. Qanın şəkər balansını normaya salır, immuniteti gücləndirir və ən əsası, bugün artıq, belə deyək də, mən bunu ürək ağrısı ilə deyirəm, çox geniş şəkildə yayılmış xərçəng xəstəliyinə qarşı ən effektiv vasitədir. Yəni, gözləməyin ki, bu xəstəliyə yoluxasınız. Əgər sağlam insanlar belə, yəni mənim bugün şükürlər olsun, heç bir xəstəliyim yoxdur, amma Dulce Gold istifadə edirəm. O cümlədən ailə üzvlərim. Hər kəs istifadə edə bilər. Çünki tam təbii sarı kökdür, kimyəvi qarışığı yoxdur. 012-929-a zəng edirsiniz, birbaşa evinizə gəlir və ya apteklərdən də əldə edə bilərsiniz. Təşəkkür edirəm Riva Otelə, Asqar Otelə. Çünki bizə çox gözəl təşkilatı dəstək göstərirlər. Vəli müəllimi burdan salamlayıram, minnətdaram sizə. Və Fuadın şəkli gəlsin ekrana. Fuadın şəkli gəlsin ekrana. Fuadla bağlı Rusiyadan zəng gəldi, tamaşaçılar. Fuadla bağlı, Həsənov Fuad Qazaqoğlu bir ay bundan öncə evdən çıxıb və geri dönməyib, atası buradadır. Nə üstündə gedib, necə müxtəlif versiyalar, müxtəlif söz-söhbətlər var, amma dünən burada mənim balaca bir balam da vardı, Azər, anası göz yaşları ilə verilişin sonuna yaxın
göz yaşlarıyla studiyamıza geldi. Mənim evladım yoxa çıxıbdı, yardım edin dedi. Dünən gecə ilə Azər tapıldı. Anasını studiyaya dəvət edək. Hətta bizim səhifəmizdə onun yayımlanmışdı. Varsa Şahin o videonu izləyək. Gəlir, mən gözlədim, həmişə idmana qalır. Keçən dəfə də dedim, dedi, biraz gecikmişdi, birinci dəfə idi. Dedi ki, mama, məktəbdə uşaq vardı, onu axtarırdıq. Sonra mən də baxdım ki, üçə işləyir, zəng elədim valideynin birinə. Valideyn də dedi ki, istəndi, sumkasının bütün kitablarını töküb, deyib gedirəm. Uşaqlara deyib, haqqızı halal edin. Uşaq deyirik. Sonra biri də deyir ki, dedi ki, mən qorxuram, müəllim zəng vuracaq ki, tərbiyəsizlik eləyir, anam da mənə dağlayacaq. Onun üçün mən gedirəm, mamama deyirəm, narahat olmaz. Çox sakit uşağıdır, yəni ki, indi mən öz uşağımda necə onu tərbiyə bilərəm. Onu qonum qonşu deyə bilər, belə. Həmişə damlayırdım ki, havadın olsun. İstəsən məktəbə də gedir. Həmizdə də artıq bu paylaşılmışdır. Amma axşam elə yoldayam, Gəncə yolundayam. Gecə təsəvvür eləyin, efirdən çıxıb Gəncəyə gedirəm. Ay, bir də baxdım. Ay, Orxan tapıldı, xəbərini eşitdim. Canım, Azər, Orxan da tapılıbdı. Orxanın da şəklini yığışdırın. Gəlsin Orxanın şəkili. Orxan, Nurlan, üzr istəyirəm, üzr istəyirəm. Nurlanın şəkili gəlsin, axtarılırdı. Omarov, Nurlan Səxavətoğlu, artıq tapılıb dəyiz tamaşaçılar, şəkil ekrandan yığışdırılsın. Və mənim Azərim. Azər, heç bir sual verməyəcəyəm. Bir daha evdən getmə. Ananı görsəncə gözyaşları tökdü. Sən iki də ala bilərsən. Dərsindən zəif də, müəllim sənə əsəbləşə də bilər. Sən bilirsən müəllimlər mənəcə. Hətta deyəcəm, müəllim vurmasın uşaqları. Yəni, o bizim zamanımızda amma. Mənim əllərimi o qədər xətkeşlə döymüşdü ki, yəni, indi mən durub qaçardım, qaçmaq olmaz. Müəllim əgər səni tənqid eləyirsə ki, oxumaq lazım, bu sənin xeyrin üçündür, gələcəyin üçündür oğlum. Bu tək sənə yox, bizim digər balaca balalarımıza da aiddir. Analarınızı, atalarınızı ağlatmayın. Həyat mübarizədir. İki almısan, mübarizə aparacaqsan, gələn dəfə yaxşı oxuyacaqsan, 5 alacaqsan. Amma ananı ağlatma. Bil ki, sənin arxanca belə gözyaşları tökənlər var. Get daha, heç nə demək edir. Sağ ol, Allah razı olsun. Çox sağ olun. Allah, bütün itkilərimiz tapılsın. Bütün itkilərimiz tapılsın. Söz verdin mənə? Hara getsən, arxanca navigator kimi gəlib tapacam. Heç yerə getmə. Get. Get. Ay Allah, ay Allah, ay Allah. Nurlanın da atası üçün çox sevindim. Yəni, həqiqətən, nə bilim, nə deyim, ay Fuadın atası Qazaq dayı, nə deyim mən? Nə deyim mən? Mən Xoşqadam xanım, oğluma müraciət eləyirəm. Deyirəm ki, anası o evə getmir, o navesin altında yatır. O eşitsin hardadırsa, səsimizə səs versin. O, mən də burada bir həftədir, burada göz yaş dökürəm. O da anası gecə günüz ağrıyır. Allah haqqı, mənim gözümü artıq görə bilmirəm, başamatı yaxşı görmürəm. Ona görə onun yanında o qədər ağladım ki, o ağladısa mən də ağladım. O bizə elə bir oğuldur ki, valla bəlkə də Azərbaycanda elə oğul çox az olar. Nə isə bu Allahın bir qəzasıdır, nə isə bu belə qəfildən yoxa çıxdı. Bizi belə qoymazdı, mən inanmırdım ki, Fuad bizi belə bu vəziyyətdə qoya çıxa. Gələk mən, o, nə deyim, Allaha yalvarıram. İnsan həmişə zərbəni gözləmədiyi yerdən alır da, ay Qazaq dayı, ay dünya görmüş aqsaqqalımız. Allaha yalvarıram. Zərbə hər zaman o insandan alınır ki, həyatda heç ağlına belə gətirməzsən. Xoşqadım xanım, sizə təşəkkür edirəm ki, mən bura gəldim, qalmağa yerim yox idi. Məni otelə göndərdiniz, orada mən rahat oldum, oteldə çox gözəl, bana elə hörmət elədilər. Allah razı olsun. Pulsuz yemək verdilər, hələ müdür sağ olsun. Dedi. Ay, buradan salamlayıram, salamlayıram. Hansı oteldə qalırdın? 50 manat verdi ki, bəlkə pulun olmuyor, xarşda. Hansı otel idi o? Hansı idi Şahin? İki otelinə əməkdaşlıq edirik. Hansı otelə qoymuşsunuz? O görüm. Fətəli xan 121. Bilirəm, ikidir.
Asqar Otelə təşəkkür edirəm rəhbərliyinə, minnətdaram. Amma çox inşallah. Gözəl, çox gözəl Allah qov işçilər hamısı elə hörmətlə biz elə belə insanlarla əməkdaşlıq eləmirik. Sağ olsunlar, onlar hamısına bizim əməkdaşlıq elədiyimiz hər biri dəyərlidir. Minnətdaram, belə insanlara təşəkkür yardım edirsiniz. Valla, Firdovsi kimi ataları, oğulları görəndən sonra belə xeyrxah insanları görəndə insanın deməyə sözü belə olmur. Siz Firdovsini, ay tapan kəndinin cəmatı, hələ ki sizdən zəng gözləyirəm mən. Mənə deyin ki, Firdovsinin yerini deyirəm, xoş qədəm, gəl. Gecə ilə gələcəm. Necə dünən Gəncəyə gecə çıxdım və səhər saat 9-da Bakıdaydım. Elə də Daşkəsənə gələcəm, bay efirdən çıxıb gələcəm. Amma Firdovsi tapılmalıdır. Ata-ana evinə gedə bilmir, başqasının evinə giribdir. Uşaqlar qorxur, mənə sığınıbdılar. Yazığınız gəlsin bu ailəyə. ...18 ildən sonra ana olmaq üçün sən axtarırama üz tutdu. Analizlərdə keçdi. Aytən xanım mənə dedi ki... İllər sonra Aytən Səfərovanın xəyaliyə verəcəyi xəbər hər kəsi göz yaşına boğacaq. Az sonra sən axtarıram da. Hal-hazırda Kəmalə xanımı xəttə bağlamışıq bu uşaqların taliyi ilə bağlı, amma öncə mən istəyirəm ki, Nurlanın atası gəlsin studiyamıza. Nurlanın şəkli ekrana gəlsin uşaqlar. Nurlan neçə günüydü axtarılırdı, sən axtarıram da yəsəm aşaçılar, şəkili ekran. Oktyabr ayının 7-sindən evdən çıxmışdı mümkünsə şəkili. Niyə sildiniz ki? Niyə sildiniz ki? Axı, niyə sildiniz? Tapıla bilər. Nurlan efirə çıxıbmı? Xeyr, bir də təkrar mı könül əziyyə çəkəcək və ya Məhəmməd? Bu, Ömarov Nurlan Səxavətoğluydu. Oktyabr ayının 7-sində evdən çıxmışdı atası. Günlərdir ki, sən axtarıramın studiyasında oturub göz yaşı tökürdü, gözünüz aydın. Evə getməsi ilə bağlı artıq xəbər gəldi. Daha bir də möhkəm-möhkəm tut əlindən, qaçmasın. Bütün münsiflərə təşəkkür edirəm, Xəzər TV-nin işçilərinə təşəkkür edirəm. Allah hamımızdan razı olsun. Sizin də xoş qədəm xanım olmalı. Hamıza təşəkkür edirəm. Tələsirsən evə gedib oğluna qucaqlayasın. Allah elə oğullara ağıl versin ki, amin. Sizin kimi ataları sağ olun. Allah yollara salıb, övlad axtarırlar. Bu qazaq kişi bu dəqiqə evində oturub, ayaqlarını uzadıb dinlənən vaxtıdır. Axı, buraya gəlib həftələrlə otellərdə qalır. Niyə siz bu insanları belə ağladırsınız? Nədir? Nədir bu kişinin göz yaşlarına? Ay Nurlan, dəyirmi sənin bütün, hara getmisən oğlum? Bu atanın göz yaşına dəyir mi o? Hamınıza təşəkkür edirəm. Bütün itkinlər tapılsın. Xəzər TV-nin işçilərinə hamısına təşəkkür edirəm. Allah hamımıza can sağlığı versin. Allah hamımızdan razı qalsın. Bütün itkinlər tapılsın. Çox sağ olun. Sənin çox tutmayacağım burada. Çünki oğlun evə gedib, rayona gedib. Get. Sağ olun. Allah sizə razı olsun. Get bir daha Allah bu ağrını sənə yaşatmasın. Ay ata, ay qardaş. Allah ölkəmizə amanlıq versin. Amin. Buyurun. Çox sağ olun. Allah razı olsun. Nə deyəsən? Bax, nə deyəsən? Bu insanları niyə incidirsiniz? Niyə axı ata-ananızı? Ay Fuad! Mən o demək istəmədim, kişinin sevincini biraz pozmaq istəmədim, amma görünür ki, zamanında bəzi şeylərin təməli düz qoyulur. Valla. İnanın ki, o da bir səbəblərdən biri. Rəşid müəllimin sözü olmasın. Bu arada Rəşid müəllim xəstələnibdir. O eşidəndə o qədər ağlamışdım, həyat yoldaşı ilə də danışdım. Hər şey deyir, yaxşıdır. Allah ona can sağlığı versin. Rəşid müəllimin sözü olmasın. Gen var, qan var. İstəyir, o qanında birində nəsə varsa, vallahi inanın mənə, istəyir onu belə qızıl, belə xonçada belə gəzdirsəniz də, o gəlib özünü tapacaq. Firuzə verəcəyi, vallahi inanın mənə, qan və genetika, gen. Genetika təbii ki, öz sözünü deyir. Öz sözünü deyir. Amma ki, bir şeyi də nəzərdən qaçırmayaq ki, uşaqların düşdüyü mühit də onu formalaşdırır. Mühit, valideynlər diqqətli olsun ki, onun əhatəsində insanlar kimdir, kimlərlə dostu edir? Mən sizə bir şey deyim, mən açıq deyirəm. Mən uşaqlarımın ətrafında kim var, hamısını dedektiv kimi izləyirəm. Düz eləyirsiniz. 7 arxa dönənləri ilə bağlı məlumat alıram.
O gün birini də çağırmışdım bura. Mən Xəzər televiziyasına. Mənə deyir ki, mən deyirsən deyir ki, Xoşqədəm xanım, bunları mənim atama deyirəm qardaşım. Ata-ananın kimliyini öyrənməliyəm də. Bunun dədə-nənəsi kimdir? Bilməliyəm. Mən məcburam. Bu zəmanədə məcburam. Bu İndi zəmanədə. Elə bir zəmanədə yaşayırıq ki, bu mümkün deyil. Çox pis zəmanədə yaşayırıq. Çox pis zəmanədə yaşayırıq. Ona görə qoruyun uşaqlarınızı. Qoruyun, çevrə ki var ha. İnanın, elə tərbiyəli ailələrin uşaqlarını məhv edir ki, o dostlar. Adamın ürəyi ağrıyır. Adamın ürəyi ağrıyır. Narkomaniyaya yola, nə bilim, oğurluğa, hər şeyə cəlb edir. Ən çox da Allah... təsir altına düşən uşaqlar, stresə davamsız olan uşaqlar düşür bu mühitin təsirinə. Aytacım və qardaşının həyatı təhlükədədir. Biraz öncə yenə mənə zəng gəldi. Mən burdan Tapan kəndində meşəbəyi işləyən Əliyə müraciət edirəm. Bağırov Firdovs İlyasoğlu ilə bağlı, onun harada gizlənməsi ilə bağlı Əli, sənin xəbərin var. Mən deyirəm. Necə ki, Çinarə ilə bağlı deyirəm, Solmaz xanım ölübsə də, qalıbsa da Əli var. Eynən mən də deyirəm onu. Mehmet bəydən fərqli olaraq demirəm ki, dövlətin və arzunun Əli var orada. Dövlət və arzunun biganəliyi, fəlanı nə isə ola bilər, Mehmet bəy. Amma Solmaz xanım Çinarənin yoxa çıxmasında, ölməsində, qalmasında Əli var. Bunu xoş gedəm Hidayət qızı altını cızaraq sizə söyləyir və bu studiyada da inşallah sübut edəcəm. Solmaz xanım niyə gəlmir? Solmaz xanım niyə bura gəlmir? Əgər Solmaz xanımın heç bir günahı yoxdur. Ben onun kendisiyle de telefonda da konuştum. Çağırdım. Ben de çağırdım. Gelmeyeceğim diyor. Solmaz xanım bu efirde olanda, efirə gələndə, çox vaxt mənlə burada olanda az qalırdı. Solmaz xanım efir arxası da dəfələrlə olub, az qalırdı məni döysün. Mən dəfələrlə bunu şahid olmuşam. Solmaz xanım bugün gəlməlidir və mən yenə də arzunun tərəfindəyəm. Burada bir suçsuz varsa o da arzudur. Mən bunu demişəm. Yenə deyirəm. Tamamilə razıyam. Yenə deyirəm, arzunun ailə həyatına məni ilgiləndirməz. Heç, onların Rusiyaya da necə gedib gəlməsi məni ilgiləndirə bilməz. Solmaz xanım, Çinarə itibsə də, qalıbsa da sizin əliniz var burada. Daha doğrusu onun xəbəriniz var. Bu. Və mən xoş gedəm Hidayət qızı bunu burada sübut eləyəcəyim. Mehmet bəy kimi düşünmürəm mən. Açıq deyirəm. Amma mən də Elmurə xanımla fikrinə razı deyiləm. Niyə? Mən sizə deyim. Deyir arzunun tərəfindəyəm. Təbii ki, bir anadır, fəryadına qoşuluruq, nə bilim, və s. bunlar öz yerində. Amma ana ərə gedib qızın yadından çıxartmalı deyildi. Yəni bilirsiniz nətər? O qız laqeydlikdən başını götürüb o evdən qaçıb. Məsələnin kökündə dayanan bu məsələdir. Yəni siz arzuya nə haqq qazandınız? Siz ki, günahları ola bilər. Amma dolayısıyla diqqətsizlikdə, amma ölümdə, itimdə birbaşa günahları. İcazə verin. İndi Mehmet bəy mənə deyir ki, bir dəqiqə vaxtımızı çox buna almayaq. Mehmet bəy deyir ki, o zaman dövlət niyə qaçır? O zaman dövlət niyə qaçır? Niyə studiyaya gəlmir? Studiyaya geldiğimde gelecek. Ben devlete burada bir şey söyledim. Devlet burada bir celallendi. Hayır falan dedi. Ben dedim buradayım. Ben Türkiye'den buraya geleceğim dedim. Hiçbir yere gitmiyorum ve geldim. Bir haftadan beri de buradayım. Ve ben bir haftadan beri mesaimi geceli gündüzlü bu kız için harcıyorum. Ve halen daha harcıyorum. Uyku uyumuyorum. Mehmet Bey, siz deyirsiniz dövlət sizden korkup kaçıp. Saklıyorlar bir şey. Ben sanmıram. Mən onu o cür sanmıram. O kadar masum değiller, emin olun. Mən demirəm, mən sizə deyirəm, Solmaz masum deyil. O zaten ayrı Solmaz bir şey. O da masum değil ama diğerleri de masum değil. Ama inanın mənə ki, dövlət sizden korkup kaçmıyor. Bunu da mən size. İnşallah öyledir. İnşallah ben yanılıyorum. Yani onu göreceksiniz. Ya burada Fuat'la bağlı olan, her hansı bir özür istedim. Burada asıl olan Çinare'nin ortaya çıkması, ben haklı veyahut da haksız. Asıl olan bu. Yalnız olan budur. Ayten xanım, bizim gözəllər gözəlimiz. Nömrə bir doktorumuz Aytaç. Dur, sən orada otur. Ayten xanım Səfərova buradadır. Ayten, Sonsuzluq Mərkəzinin rəhbəri. Dünən biz o sujeti çatdırıb verə bilməmişdik. Ayten xanım, mən tamaşaçıların qarşısında sizdən üzr istəyirəm. Siz Allah məni bağışlayın. Çünki nədən? Həqiqətən də yəni çox belə gərgin bir anlar yaşandı dünən. Siz gözlüyün, Asif, mənim üstümə gəlmə. Kəmalə xanımı bağlayır, uşaqlarla bağlı fikir bildirəcək. Azərbaycan deməli uşaqlar birliyinin rəhbəri. Çünki Lalə hal-hazırda həkimlərin yoxlamasına, indi həkim bağlanacaq efirə, uşağının xəbərini eşidəcəksən ki, uşağın hansı xəstəliyə düçar olubdur. Otur. Bir... Yani.
uşaq saxlayırsan həm də deyirsən. Ay, sənin xəbərin var, sənin uşağın nə xəstəliyi var? Lalənin o 2 yaşlı, o itlər yeyən uşağı. Yox, valla, bilirsən, birinə veriblər, mən belə deyim, onun üçün uzaqlar. Veriblər bir dənə Mozan adında bir oğlandı qarı. Bunun dayısı oğlunun gəlini. Aparıb o diləndirirmiş, Allah haqqı. Demək ki, zaten bunlara... Hə, aparıb diləndirir, bu da 8 dənə, 9 dənə gör uşaqdan ağırıq gəlir, apara bilmir gecədə, yeriyin qaçır. Aparıb elə qızımı da döyüb öldür, görmüşsün, gözün içə qırmızı vardı, o mən görürdüm. Hə, onun gözün içə qırmızı nədir? Allah döyə şirliyidir, nəyinə vuracaq? Ciyərinə zadına bir şey olmamışı vurubdur, deyir vurmuşam. İnanmırsan, gecədə, onun əri orada, indi buna deyirəm baldızıma. Deyir, yox, yox, vurmayıb. Allah onu götürərmi? Onun üçün deyirəm, mənim balalarımı ikisini heç olmasa al bir maa. Olur, uşaq saxlayan deyil. Sən inan, Allah gördüm, onu, mən onun üçün qorxuram, deyə bilmirəm sən. Rəbbim göydən baxır. Bunlar sizin heç birinizə uşaq düşmür, valla. Yox, gözün içi qıfır. Heç birinizə uşaq düşmür. Bir dəqiqə, sakit ol, biz bağlayacaq Medera hospitalına. Lalə xanım bağlanacaq. Son məlumatı verəcək Lalə ilə bağlı ki, Lalə hansı problemləri var, əziz tamaşaçılar. 2 gündür Lalə ilə bağlı yoxlamalar gedir. Həkimlərə təşəkkür edirəm və mən Aytən xanım sizə təşəkkür edirəm. 18 dünən mən 25 illiyi dedim. 25 illiklə bağlı hələ heç bir məlumat verməyəcəm. Amma 18 illəri oktyabr ayının 14-də tamam olan xəyaləmiz var idi. Sən axtarırama gəldi. Aytən xanımdan kömək istədi, amma Aytən xanıma qədər haralara getməmişdi. İzləyək sücreti. Adım Xəyalə. 1983-cü il Ermənistanda anadan olmuşam. 2000-ci ildə ailə qurduq. Mən də deyirdim ki, xalqlar kimi mən də ana olacam, qucağımda uşaq yazdıracam, mənə ana deyəcək. Hər bir ananın ürəyindən keçir ki, mənim də övladım olsun, nəsə alım, eləyim, gəzdirim, alım qucağıma. Uşağımız olmurdu, getdiyi həkimə uşaq barəsində, uşağım hamilə qalmağa müraciət elədik həkimə. Həkim də dedi ki, olacaqdır. Sevinirdim, uşağım olacaq, mən də nəsə alacam, geyindirəcəm, verəcəm. Amma alınmırdı. Heç bir alım. 1-2 il aldıq, gözlədik, alınmadı. Ondan sonra gəldik Bakıya, Bakıda malicələr götürdük, yenə alınmadı. 2016-da getdik Təbrizə, elə bil, malicə yazdılar. Onda da yenə alınmadı. Mən Hüseynə Vətibar, Xəyalə xanımın yoldaşıyam. Mən çalışırdım ki, ona ümid verdim, dəstək verdim ki, qorxma, narahat olma, bu il olmasa gələn olacaq. Gələn olmasa o bir zaman, inşallah olar. Mən fikirləşdim ki, uşaq olmasa da belə, ya mənləmi, ya yoldaşımmanmı, amma mən ailəmi dağıtmaram. Çünki mən bu qadınla 17-18 ildir ki, bir yerdə yaşayıram. Bundan sonra yaxşı, ailəmi dağıtdım, başqa qadın gətsəm, mən onlar belə mehriban, belə yaxşı ailə yaşaya bilərmiydim mi? Ona görə ən gözəli, onlar da qismət olmazdı. Allahın verdiyi qismətə şükür eləmək lazımdır ki, başqa heç nə yox. 2017-ci il idi. Aytən xanıma müraciət elədik, analizlərdən hamısından keçdik. Keçəndən sonra Aytən xanım mənə dedi ki, səni aldatmayaq da, sənin bir yolun varsa, tək bir yol var, bu da suyunu mayallanmadı. Ondan başqa çarə yoxdur. Bir də dedi ki, qorxma da, mən sənə ümid verirəm ki, ana olasın. Yəni, ümidimiz var ki, Aytən xanımla başqa bizim kimsəmiz yoxdur. Biz Aytən xanıma çox inanmışıq, axıra qədər inanırıq. İndi inşallah da, yəqin ki, bizə o da ümid veribdir, inşallah yəqin ki, bundan sonra yaxşı olar. İnanıram ki, Aytən xanımın sayəsində ana olacam. Mən də başqa analar kimin övladımı alıb qucağıma gəzdirəcəm, nəsə alacam. Aytən xanımın sayəsində olacaq mən də. Həqiqətən də elə Aytən xanım, təbii Allahımızın köməkliyi ilə və Aytən xanımızın sayəsində 18 ildən sonra o sevinci Aytən Sonsuzluq Mərkəzində birgə yaşadı. Övladının adını da elə sevinç qoydu. İzləyək o anları.
Deməlisiniz, bibisi. Bibisi. Nənəsi. Atası. Burada dayısıdır. Heyecanlısınız həyat. Çox. Sizinle beraber ve sizden sonra aile kuran insanların evinde uşak görende hansı hisler geçirirdi? Danışabilirsiniz. Düz 17 ildən sonra oktyabrın 14-ündə 18 illəri tamam oldu əziz tamaşaçılar. Mən də həyəcanlıyam. Çünki həqiqətən də 18 il evində uşaq səsi istəyən bir ailənin qucağına övlad vermək, bunun xoşbəxtliyini yaşamaq başqa bir his. Yox, balaca bir qızdı, neçə kilo oldu? 3 kilo 180 gram. Bahçada yeşil çınar boyun boyun mahoya ben seni gizli sevdim bilmedim alem duyar nanay gülüm nanay topkah gülüm nanay nanay esmer yarim nanay. Çınar boyun boyu mahuya ben seni ve Nail'e kimi uşaqlarını atanlar siz neynirsiniz 18 il için o gözyaşını verin, məni verməyin, ay Şövqü, məni neynirsən verin. Bu atanın gözyaşlarını göstərin ki, o uşaqlarını atanlara. Ay siz neynirsiniz, ha, siz neynirsiniz? Ha, 18 il o gözyaşını töküb, əlindəki son qəpeyini İrana, Türkiyəyə, ora bura, həkimlərə tökən insanlar var, ay qardaşlar, ay bacılar, niyə atırsın? Ay Nailə, atan anan gəlmişdi sənin qapına, gəldi səni götürmək istədi. Bala, niyə getmədin, ay bacı? Ay bacı, niyə getmədin? Niyə sənin uşağının xəstəliyinə mən indi insanlara müraciət edəcəm, hə? Niyə indi mən Lalənin, körpə Lalənin xəstəliyi üçün o sağlam doğulmuşdu? Bala, mən eləmirəm, mən qaynənəm girəliyə, aparıb biləndim. Səsini çıxarmadın, gedib. Küçələrdə ağladığını polis bölməsinə gedər. O bir uşaqlar heç bilmirik necədir halı. Mən onlardan kömək eləmədim. Aynən xanım. Ay, sizə təşəkkürüm sonsuzdur. Sevə-sevə bilməyəm.
Ayten xanım, bu göz yaşlarına bak. Ayten xanım, bilirsiniz bu ne demektir? Vallahi elbette biz de sevindik bunları da bilirik diye. Mən dünənləri mən, dünən mən çaşıb 25 illiyin sirrini açacaqdım tamaşaçılara. Ay 18 ildən sonra bilirsiniz nə vəziyyət. Siz bu 18 il, 20 il, 17 il, 25 il siz Allahın uşaqlarını valideynlərin əlinə verəndə nə hisslər keçirirsiniz? Valla bugün 20 il sonra biri doğdu. İnanın, biz de sizin kadar heyecanlanırız. Biz sadece bu işin içinde 9 ay olduğumuz için siz bir anda görürsünüz. Ama biz onlara 9 ay bakırız. Onların hamilelik sonucu pozitif gelende biz sizin gibi his geçirdirik. Sonrasında artık öğreştiğimiz için 9 ayda. Nereye bakın, necə əsir o görüntülere bakın. Dəhşətdir, valla. İcazə verin sizin elinizden öpün. Ay, sağ olun. Elinizden. Açın, neyle değilsiniz o? Həqiqətən deyirəm, tüp bəbək, sonsuzluq, süni mayalanmada Ayten Səfərovadan başqa həkim tanımıram. Tanımayacağım da bugündən sonra. Sözü nətirmənin aslında nömrə bir. Yox, mən bir söz deyim, nömrə bir deyil də. Mən sadəcə, mən və ekibim bu işi biz sevərək, doğrudan da xəstələr bunu görür. Biz sevgimizi verərək eləyirik. Çünki bu insanlara bundan böyük xoşbəxtlik ola bilməz məncə. Ayten xanım. Onsuz da sevgi bir işdə olmasa, o işdə uğur yoxdur. Dünən mənə buradan Ceyhun müəllimə təşəkkür edirəm. Gəncə idi də Fərhad, yoxsa Kəfəzdə rayon deməli polis bölməsinin əməkdaşlarına, həm Gəncənin, həm də Kəfəzin. Nizami, gecə, bəli, hə, Nizami. Gecə saat deməli 2 idi, 3 idi mən Gəncəyə çatanda. Mənə bircə dənə söz dedi. Dedi, Xoşqədəm xan, bu mənim, deməli, dedi ki, bu bizim dediyi vəzifə borcumuzdur. Amma burada indi mən başa düşdüm ki, siz uğrayan sevdiyiniz üçün işinizi qazanmışsınız. Mən indi o sözü Ceyhun müəllim, buradan salamlayıram. Dünən mənimlə, yəni o əziyyəti çəkən bütün, belə deyək, o Gəncənin bizimlə bərabər oradakı olduğu polis əməkdaşlarına minnətdaram. Və mən bir daha deyirəm, bir işdə uğurda yalnız sevgi olmalıdır. Siz bu işi sevirsiniz, ona görə nömrə birsiniz. Siz can qoymuşsunuz. Sizinlə bağlı mənə deyirlər o Türkiyədə işlədiyiniz xəstəxanada. Deyirlər ki, Ayten xanım stulların üstündə yatırdı, deyir. Gecə növbələrində öyrənmək üçün kompüterin arxasında. Deyir ki, bu qız deyir ancaq öyrənirdi. Mən sağlıqlıyım. Sağ olun, çox sağ olun. Gələcək heç bir sözüm yoxdur. Minnətdaram. Sağ olun. Həyalənin ailəsini, qohum əqrabasını buradan təbrik edirəm. O gün sevinciniz evinizə sevinç bəxş etsin. Sevinç bəxş etsin və xəyalə kimi övlad gözləyən, illərdə övlad həsrətində olanlara da Rəbbim övlad nəsib etsin. Söz də vermişik Ayten xanıma bərabər. O kömək eləyəcək sizə. Sadəcə bizə bir zaman, yəni zaman, çünki bu iş uzun bir işdir, qısa bir iş deyil. Və bu ilin sonuna qədər buradan yüzlərcə insanı ana edəcək söz vermiş. Və xaricdən, Rusiyadan mənə müraciət edirlər. Növbəsiz qəbul olmuşsunuz. Mən xahiş eləmişəm, Ayten xanım deyir ki, çünki Ayten xanımın qəbuluna düşmək çox çətindir, bunu bəri başdan deyirəm. Amma Rusiyadan, xarici ölkədən gələnlər üçün növbəsizdir. Nömrəni bir də xatırladaq biz. 050-455-82-82. Əzbərləmişəm. Siz mənə də... 050-455-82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 
var. Minnettarım geldiğiniz için. Öpürüm sizi. Böyle şeyler deyin mənə, mən də sevinim də. Fuadın şəkli gəlsin ekrana. Fuadın şəkli gəlsin ekrana. Diqqətlə baxaq, əziz tamaşaçılar. Həsən o Fuad Qazaq oğlu axtarılır. Və Daşkəsən meşələrində gizlənən Allah. Mən bu axtarışı da gördüm. Heç də sözüm yoxdur. Valla her bütün axtarışlardan aparmıştım. Bir bu kalmıştı ki meşeye de gedem çıxam. Artık meşeye de gedim çıxam. Meşeye kadar iş getdi çatdı. Tamaşaçılarıma neçə gündür söz verə bilmirəm. Burada siz hardan gelmişsiniz? Yesintükdən gelmişsiniz. Kimi axtarırsınız? Axtarmıram, benim bacımız için gelmişim. Samirə bacınız için? Samirə, hə, Samirə. Samirə ne olubdu? Augustan 7-sində. 9 yaşlı kız evladımın karşısında meclisinde de ölmüşüm. Kim de öptü? Halamın
qarşı binada yaşayan dajı qonşusu da deyil. Tanımadığım şəxs bir tərəfindən burnum yeti yerdən qırıqdı. Başımda qan yığıntıları var. Yəni sizi Rusiyada döydülər? Yox, məni. Mən Ağcabədi rayonunda. Azərbaycanda. Azərbaycanda. Mənim şəklimdi o. Döyülmüş şəkli var bizdə. Hə, gəlsin etirəm. Bu sizsiniz, bəli. Kim döyüb sizi? Mən xalamgildə yaşayıram. 9 yaşda qız övladım var. Xalamın qarşı binasında yaşayan. Tanımadığınız şəxs? Tanımadığım şəxs. Bəs bu sandadır? Qıçıldı Məsurə. Qolumuzda rayona qayda bilmirik. İndi məndən nə istəyirsiniz? Yardım istəyirəm. Kömək edin bizə. Necə bir kömək edin sizə? Uşaq məktəbə gedə bilmir. Xoşqədəm xanım. Dönə bilmir. İkinci sinifə əlaçıdır. Demişik, xoşqədəm xanım. Biz bilmirik. Bax, sənə vermirəm. Bu nə deməkdir? Kimdir ki onlar gəlib sizi döysünlər, siz rayona getməyəsiniz. Rayonda hüquq mühafizə orqanları var. Demişik, neçə dəfələrdən. Bir dəqiqə qoy mənə reklam arasında yaxınlaşacağam. Sizin nədir probleminiz? Mən Qəbələ rayonundan gəlmişəm. Avqustun 16-sında yoldaşım Şurov Vüqar 8 aylıq qızımı qaçırıb gedib Rusiyaya. Nə? Sənin icazən var idi? İcazəsiz, sənədsiz. Mən burdan bura həyat yoldaşımın icazəsi olmadan uşağımı çıxarda bilmirəm. Ailə olmam mənim. 8 aylıq uşaq necə sərhəddi keçir? Uşaq Rusiya vətəndaşı idi. Qanunsuz yoldan söhbət gedir də, yəqin ki. Rusiya vətəndaşı. Söhbət qanunsuz yollardan deyil, indi qanun yolu olmaz, defoda zaten var. Ağlamayın, rəsmi nikah var idi mi? Petrol defo. Rusiyada, indi neçə aydı sən buradasın? 2 ay. Və sən o cür kişi, Rusiya deyəcəm, yenə Rusiyadakı Azərbaycanlılar, hamısına yox, Rusiyada qız verəndə, düşünün. Hamısına aid eləmirəm, orada bizim çox gözəl ailəsinin qədrini bilən, övladlarına baxan, əsil kişi kimi kişilər də var, amma... Xahiş edirəm, Rusiyadan qapınıza elçi gələndə baxın kimə verirsiniz, araşdırın, gör neçə arvadı var orada. Bir öyrənin, görün, görək orada neçə arvadları var. Salam, xoş gədəm. Nədir problemin? Elə bil ki, mənim... Nədir probleminiz? Problemim axtarışdır, axtarış olmağına. Kim axtarırsan? Keçmiş yezinəm olub, türkdür, türk vətəndaşdır, qeyri-qanuni burada bacımla yaşayıblar. Yəni, sən kürəkənini axtarırsan, türk kürəkənini axtarırsan. Bəli, bəli. Niyə axtarırsan onu? Çünki bacımı gətirdi, qoydu bizə, itdi də, bu adam yoxdur. Yoxdur ki, bacım da ona görə, bacım da ona görə yeri tərk elədi, balaca körpə 5 yaşında uşaqla. Nəyə lazımdır, mənə də görüm, nəyinizə lazımdır? Elə böyük ki, bizə ziyan vurub da, o deyilməzdir. Yəni, o özə çıxandan sonra... Yox, indi siz mənə hər gerçəyi deməlisiniz ki, mən yola çıxıram da, görüm, bəlkə elə mənə də ziyan vuracaq. Mən yetimin siz üstünlü görmüşsünüz. Hamı atır məni ziyanın üstünə. Hamı mənə atır ki, xoş qədəm getirir, kim vuracaq, kim yıxacaq, kim neyin. Siz bir mənə deyin, görüm ki, bu türk vətəndaşı sizin bacınıza, sizin ailənizə hansı ziyanı vurub. Bəlkə mən hüquq mühafizə orqanlarına müraciət edib, ondan kömək istəyəcəm. Belə ziyan vurub ki, anamı elə bil ki, 1000 manat kredit götürürüb, yəni... Ananıza pul götürürüb bankdan kredit, aha. Bəli, onu elə bil ki, öz burada, öz ətrafında olan dostları ilə bərabər, bəli, burada elə bil ki, yiyiblər. İndi siz pul axtarırsınız da, kürəkəni yox, düzdürmü? Bəli, o bizim nəyimizə lazımdır, çıxsın anamın kreditin versin. Bəs bacın hanı? Anam özü xəstədir, o üzündən yoxdur, bilmirik haradadır, da harada yerləşir. Başa düşmədim, bacını da götürüb aparırız. Yox, bacım ona görə şeylədi, evi tərk elədi. Yəni elə bilir ki, anam da əslində o türk bacımı da götürüb burdan Türkiyəyə. Sən nə danışırsan? Bacını axtarmırsan, pul axtarmırsan. Bir dəqiqə, deyəm, deyəm, pul axtarmırsan. Yox, bacını axtarmırsan, pul axtarmırsan. Fikrini ifadə eləyə bilmir, yox, fikrini ifadə eləyə bilmir. O qədər, yəni... Həyəcanlısan, başa düşürəm, sən həyəcanlısan. Deməli, sənin, sizin kürəkəniniz ananı aldadıb, onun adına bankdan pul götürübdür. Və o pul götürənin sonra yoxa çıxıbdır. Bəli. Bundan da sonra bacın yoxa çıxdı. Bəli, bəli. Bacın niyə yoxa çıxdı? Elə bil ki, 4 ay ərzində burada yaşadığı müddətdə, son aylar müddətində o bacımı da götürüb özündən Türkiyəyə getmək idi məqsədi. Yəni, anam da ona görə deyir ki, bunun ailəsi tanınmır. Bundan da 3-cü aya keçəcək. 3-cü ay. Yoxlatdımısınız, ölkəni tərk edib, etməyib, gedərkən xarici pasportunu götürüb mü? Türkü deyirsiniz. Yox, bacımı deyirəm. Bəli, bəli, onun öz sənətləri özündədir. Aydın.
problemin, ay ana? Əllərin gələn həftə olacaq da, Əli Osman bəy. Qeydiyyatdan keçin, kömək etməyə çalışacağıq. Kömək etməyə çalışacağıq. Vay, mən dəhşətə gəlirəm. Yəni, bu nə deməkdir, yəni? Bu nə deməkdir? Mən başa düşə bilmirəm. Yəni, bu bacının rəsmi nikahı var idi. Rəsmi nikahı olmayan bir kişiyə ana necə kredit verir? Düz edeyim. Ər olsun da, nə ol olsun, ər xatirinə ərə gedənlərdən. Burada ümumiyyətlə bir şey deyil. Nəyi düz edeyim, bayın tutaq, inanıb da. Yox, nətər inanıb. Cəmat 40 illik atasına, anasına, nə bilim, 50 illik bacısına, qardaşına inanmır. Burada ümumiyyətlə bəzi qızlarda belə bir təbii ki, hər kəsə aid deyil. Qeyri millətin nümayəndə... Burada sizinlə razıyam. Bir dəqiqə, bir dəqiqə. Qeyri dövlətin vətəndaşını görəndə belə dörd əlindən qucaq açırlar. Bir dəqiqədən, xarici edirəm, mən də ailə qurmuşam, mən xaricimə. Dəxli yoxdur ya. Əsas məsələ odur ki, rəsmi nikah var da, bu nikah yoxdur. Bəli, rəsmi nikah, qanuni olmalıdır hər şey. Sabah ayrılanda da hər şey qanuni olmalıdır. Ailə ümumiyyətlə bir kiçik dövlətdir. Kiçik bir dövlətdir. Bu dövlətin öz qanunları olmalıdır, o ayrı məsələ. Amma digər tərəfdən də qanunlara tabi olmalıdır, qanunlarla idarə olunmalıdır ki, sabahları o dövlət dağılmağa məhkum olmasın. Heç maraqlansan, bəlkə bunlar onun Türkiyənin hansı şəhərindən olmalıdır. Hansı şəhərindəndirsə, onu da bilmirəm. Yəni, söz verəcəm sizə. Baş sponsorumuz Medeira Hospitalıdır. Təşəkkür edirəm Medeira Hospitala. Qeyd edəyim ki, Azərbaycana yeni Medeira Hospital tərəfindən daha bir ultrasəs müayinə cihazı gətirilibdir. E-10 sizə təqdim olunur. Müayinə radioloq doktor Fəridə Abbasova tərəfindən aparılır. Əziz qadınlar, övladınızın sağlam dünyaya gətirilməsi üçün erkən nəticəni əldə etmək imkanı yaradır və başqa orqanlarda, süd vəzi, qalxana bənzər vəzi daxili orqanlarda maqnit rezonans və kompüter tomografiya müayinəsi qədər dəqiq nəticələr görüntünün hər nöqtəsində yüksək dəqiqlik, effektiv 2-3-4 D görüntüsünü əldə edə bilərsiniz. Ona görə də bu yeni ultrasəs müayinə cihazının mütləq Medeira Hospitalındadır, yalnız gedib yoxlana bilərsiniz. Bundan əlavə Erhan Bilir 19-20-21 oktyabr tarixində məşhur nevroloq, Türkiyənin məşhur nevroloqu Erhan Bilir Medeira Hospitalında olacaqdır. Epilepsiya xəstəliyindən əziyyət çəkən hər kəs müraciət elə bilər, elə bax bu dəqiqələrdən. Digər bir sponsorumuz Merinos Mebeldir. Yeni mebel almaq istəyən, qıt köçürən, cehiz almağa hazırlaşan tamaşaçılar ekrana yaxın əyləşin. Çünki Türkiyənin ən məşhur mebel brendlərini bir arada toplayan Merinos artıq gözəl Azərbaycan Azərbaycanımızdadır. Bir-birindən zövqlü, keyfiyyətli mebellər sizin yolunuzu gözləyir və çox gözəl də bir kampaniya var. 1+1 kampaniyası. Bir yataq dəstə alana, bir qonaq dəstə hədiyə edilir. Alıcılara təqdim edilər 30-a yaxın, deməli, qonaq otağı dəstləri ki var. 30-dan artıq çeşidi arasından siz hədiyəni seçirsiniz. Gedirsiniz Babək Prospekti 64-də, Xırdalan Şəhər Riyad Ticarət Mərkəzinə sən axtaramın adını verib o gözəl, deməli, qonaq otağı dəstini birini alıb, yataq otağı dəstini alıb, qonaq otağını da hədiyə verəcəklər sizə. Digər bir sponsorumuz Narınçıq Psixologiya Mərkəzidir. Qeyd edəyim ki, Azərbaycanın ən məşhur mütəxəssislərinin çalışdığı Narınçıq Psixologiya Mərkəzində bütün mütəxəssislər, hətta Türkiyədən dəvət olunanlar hər biri yüksək ixtisas almış dəyərli mütəxəssislərdir. Əgər övladınız kəkələmədən əziyyət çəkirsə, 50 gün müddətində sizin uşağınız buna yox deyəcək, təbii ki, Narınçıq Psixologiya Mərkəzinin dəyərli mütəxəssisləri tərəfindən. Xalqlar Dostluğunda, Gənclikdə, Gəncədə və 9-cu mikrorayonda Narınçıq Psixologiya Mərkəzinin şöbələri var. Digər bir sponsorumuz Fitaton xınalarıdır. Saçların təbii qoruyucusudur. Fitaton xınaları saçları canlandırır, tökülmənin, kəpəhlənmənin, yağlanmanın qarşısını alır, saçlara parlaqlıq verir. Bu xınaların tərkibində heç bir kimyəvi rəngləyici yoxdur. Xına rəngi qara şabaldı və rəngsiz çeşidləri ilə hər saç rənginə uyğundur. Qeyd edim ki, fitaton xınalarının bütün çeşidləri müalicəvidir. Saçlara yalnız ton verir. O rəngsiz xınalar var ki, kişilər də istifadə edir. Rəng qoymayın, elə ondan istifadə edin. Uşaqlar da istifadə edə bilər. Bütün aptek və market əldə edə bilərsiniz. Təbii ki, biraz öncə digər bir sponsorumuz ki var, Aytən Səfərovan rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzi. Biraz öncə Aytən xanım burada oldu. 18 ildən sonra bir ailəyə övlad nəsib edildi Allahın izni ilə. Sonsuzluqdan əziyyət çəkənlər,
tüp bebek, süni mayalanma məsələsində Ayten Səfərovadan başqa doktor tanımıram. Elə ginekoloji problemləriniz də varsa Ayten Səfərovaya müraciət edin. 050 455 82 82 nömrəsinə zəng edə bilərsiniz. Digər bir sponsorumuz Dulce Gold'dur. Həqiqətən də sarı kökün insan orqanizmasına əhəmiyyəti nə qədər effektli, bunu hər birini biz bilirik, ailələrimiz bilir, böyüklərimiz bilir. Amma mən sizə deyirəm, mən xəstələnəndə Dulce Gold istifadə etmişdim. Amma bugün Allaha çox şükürlər olsun ki, təzyiq problemimi çıxın, heç bir problem artıq yoxdur. Amma yenə də Dulce Gold istifadə edirəm. Çünki heç bir kimyəvi qarışımı olmayan tam təbii sarı kökdür. Qanda xolesterin aşağı salır, ürək damar xəstəliklərinin qarşısını alır, immuniteti gücləndirir, qanın şəkər deməli, balansını normaya salır. Ən əsası, xərçəng xəstəliyinə qarşı ən effektiv vasitədir. 012-929-a zəng edin, birbaşa evinizə gətirilsin. Dalga TV-miz var. Dalga TV-mizdə sizin belə o xarici filmlər ki var, seriallar ki var, hansını ki istəyirsiniz ki internetdən oradan buradan izləyəsiniz, artıq oralara getməyə ehtiyac yoxdur. Nə də axtarmağa ehtiyac yoxdur. Çünki Dalga TV birbaşa onu evinizə gətirir. Öz dilimizdə bir də evinizə gətirir. Facebook-da, Instagram-da və YouTube kanalında hətta hansı filmlərin, hansı serialların deməli olacaq Dalga TV-də onlar haqqında da məlumat ala bilərsiniz. Təşəkkür edim mən X-Lady-yə bugünkü geyimimə görə minnətdaram əziz xanımlarımız. Neftçilər metrosunun yaxınlığında yerləşir. Təkcə xanımlar üçün yox, elə bəylər üçün də, uşaqlar üçün də bir-birindən gözəl geyimlər var. Kəmalə xanımı Türkiyədədir hal-hazırda, amma Lalənin həyatı təhlükədədir mən deyirəm. Hətta Lalənin həyatı yox, mən deyərdim ki, digər uşaqların da həyatı. Kəmalə xanım bağlanacaq efirə ancaq indi reklamlardır. Çinare olayı bitti mi? O şokanları mənə yaşadan şəxs Çinareydi. Solmaz niyə studiyaya gəlməkdən boyun qaçırır? Bak ben geldim o yok. Suçlu. Mehmet Saka ilə Xoşqədəm Hidayət qız arasında gərginlik. Baktı. Ay bana sadece... heç kəsə heç nə demeyin. Onlardan hansı Çinare ilə bağlı sirrin üstünü açmağa mani olur? Benim yüzümə baktı dedi ki şok. Tecavüz olayı olduğunu halen daha iddia ediyorum. Aytacı əlil edən həkim kimdi? Uşaq öləcəydi, ölümdən qutardı. Həqiqətən də faciə. Həkimlə bağlı studiyaya daha kimlər müraciət edəcək? Qoyun o həkimlərin cəzası nədirsə, onu da çəksinlər. Sabah saat 4-də sən axtarıram da. Ekrana. Fuad axtarılır, əziz tamaşaçılar. Bir aydan çoxdur artıq ki, Həsənov Fuad Qazaxoğlu yoxdur, axtarılır. Tərxan axtarılır. Anası günlərdir burada oturur. İnşallah Tərxana da necə Nurlana xəbər verildi, Nurlanla bağlı, necə Azər, necə digər itkinlərlə bağlı o cümlədən inşallah Tərxanla da xəbər bağlı xəbər verirlər. Əliyarov Tərxan Rüstəmoğlu sentyabr ayının 22-sində müəmmalı şəkildə evdən yoxa çıxıbdı. Bu günə qədər xəbər yoxdur. Hər hansı bir xəbəriniz varsa bu itkinlərlə bağlı bizimlə əlaqə saxlayın və Kəmalə xanımı bağlayaq efirə. Kəmalə xanımı bağlayaq efirə, ona qədər Aytac məsələsinə dönürəm. Aytac yenə də belə, bilirsiniz Aytac, yəni ata, yəni Aytacın atası Firdovsi meşədə axtardığımız. Amma xəbər göndərir oradan. Firdovsi, bəli, sən də mənim yanımdaydın, eşitdin onu. Bağırov Firdovsi İlyas oğlu, Daşkəsən meşələrində gizlənir. Bu o şəxsdir ki, sentyabr ayının 3-də öz ana və atasını öldürməyə cəhd etmiş. Övladlarına işgəncə vermiş. Ana və ata... Uzun müddət xəstəxanada yatmış, vəziyyətləri hədsiz dərəcədə ağırdı. Atanın intiqam məndən soruşur ki, atanın başı niyə elə şalla bağlıydı. Atanın başında sağlam yer qalmayıb intiqam. O qədər döyübdü ki, bütün belə sümükləri yenidən yığılıbdı. Və bugün bu qız biraz öncə mənə, ver mənə telefon. O hansı ki, bir də bir məqamı mən dəqiqləşdirdim. Hansı ki, mən dedim qardaş ondan ehtiyatlanır. Aytac dedi ki, o bir dəfə elə o qardaşı ilə də dalaşıb, o qardaşını da döyüb bir dəfə. Əminim, mənə elə gəlir ki, əmi də gizlədir Firdovsinin qardaşları, bacısı Firdovsinin yerini bilib gizlədir. Bəli, qorxudan. Qorxudan gizlədir. Ver mənə, deməli... Deməli, bax, biraz öncə gəldi. Baxın, mən müraciət edirəm hüquq mühafizə orqanlarına. Bu ailənin həyatı təhlükədədir. Bu adam pis vərdişlər sahibidir. Bu adam əgər ananın boğazını kəsməyə cəhd edibsə,
gecənin bir saatında gəlib bütün ailəni öldürüb yox ola bilər. Üç uşaq deyə bunlar məktəbə də getmirlər qorxularından. En azından Qoşqadam xanım ağır cinayət törətməkdə şübhəli bilinən şəxsdir bu. Mikrofon verim. Hə. Biz burada qorxumuzdan eləcən öz ödümüzü qısırıq. İmamzadan da qorxumdan ölürəm ki, bir doysa bu gecə gəldi, sabah gecə gəldi. Aytaş gedibsən Xoşqədəm xanımın yanına. Başımı öldürür məni qorxumdan. Bilmirəm nə qayrı. Anasıdır. Anasıdır. Yazır ki, qorxu içərisindəyik. Sonra nə yazıb? Bu, mən biraz öncə, daimi, emin daimi də, yəni. İndi biraz öncə yazıbdır ki, burada yayılıb ki, güya Firdovsi deyib ki, əmini bir də oğlunu, əmini yəni sənin dayını, Aytacın dayısını və oğlunu öldürəcəm. Yəni, əmin qoyub Aytacı efirə çıxsın, yəni dayısı Aytacı efirə çıxardıb. Yəni, oy, sənə deyir ki, əminin boynuna, sənə deyir ki, dayının boynuna at ki, güya səni çıxardı. Bunu sənə yazan anandır. Yox, daimin yoldaşıdır. Ayıb olsun. Qorxur, bilsən nəyə görə? Nəyə qorxacaqdır sən? Bu nə deməkdir? Ham atır bir-birinin üstünə. Az yaş uşaqların başını kəsirlər. Bundan da uyanası var. Otur, bunu araşdıracaq. Mən yenə də Aytac məsələsi, Firdovsi tapılana qədər Aytac buradadır. Və sabah Aytacın anasını dəvət edirəm. Ata-ananı gətirə bilmirəm, nənə-babanı yəni gətirə bilmirəm, amma digər uşaq da gəlsin bura. Çünki həyatları təhlükədədir. Və salam, hüquq mühafizə orqanlarına da müraciət edirik. Yəni, həqiqətən də hər an Firdovsi bu ailəyə nəsə edə bilər. Və Lalə, Lalənin böyrəyində çox ciddi problemlər var, bu xəbəri verim sizə. Uşağının böyrəyində problemlər var. Sən nə umurunda? Anlamırsınız, o uşaqlar alınmalıdır əlinizdən. Kəmalə xan xəttədir. Kəmalə xanım, xoş gördük sizi. Hər vaxtınız xeyir, xoş gələm. Yəqin ki, izləyirsiniz efirimizdə baş verənləri. Mən 3 gündür izləyirəm və təşəkkür edirəm ki, Lalə elə sizin dəstəyinizlə bu günləri qorunur, bizim sığınacaqda yerləşdirilib. Və mən buradan üzümü tuturam icra hakimiyyətinə, Bərdə icra hakimiyyətinə. Orada 5 uşağın taliyi bu günləri Lalənin taliyindən də bəlkə 5 betərdir. Yəni Asifin və Nailənin uşaqlarından söhbət gedir. Aha. Uşaqların valideyn məsələsi deyil. Həmin o rəna uşaqları kirayəyə götürür. Kiraya bilirsiniz nədir? Pul müqabilində öz qardaşına o uşaqlara görə pul verir və faiz verir. Və qardaşının uşaqlarını diləndirərək pul əldə eləyirlər. Bu bir fakt deyil, bir neçə faktdır belə. Bildiyiniz, uşaqları kiraya götürüb, əvəzinə qardaşına pul verib, uşaqları diləndirirsən. Digər qardaşları, bacılarının məsələsi qaldırılsa, Nailəni orada qınayanlar var. Nailə çox ciddi psixoloji problemi olan bir xanımdır. 5 uşaq doğub özdə o vəziyyəti ilə, o psixi problemləri ilə birgə. Qadın hələ bugün nə deyə bilirsə, buna min şükür. Mən eyni zamanda Aytacın məsələsinə qayıtmaq istəyirəm. Aytac və onun digər bacı qardaşları çox... Aytac məsələsinə, Kəmalə xanım, bu məsələ hələ uzun gedəcəkdir. Aytacın və onun digər uşaqlarının alınıb, gətirilib, sığınacağa yerləşdirilməsi məsələsi var. Firdovsi həbs olunana qədər. Ona görə bu məsələyə biz təkrar toxunacaq, amma Rənanın məsələsini mən istəyirəm. Lalə... Deyini deyim, hüquqi tövsübü nədir? Əgər o gerçək bir şeysə çox qınırıram. Yox, İqam bəy, özür istəyirəm. Əgər elə bir şey var. Xoşqadam xanım, çox ayıb olsun. Vaxtımız azdır, olar mı? Bir. Lalə xanımı bağla. Hə, bu yalan, bu şahidə bıraxırlar, Xoşqədəm xanım. Bunlar yalan deyil. Mən nə tər faiz, mən qardaşıma uşaq götürməyəm. Ay Xoşqədəm xanım, olar mı? Program qutarır, mən fikrimi deyim. O qadının xəstəliyindən də istifadə edir. Siz bilirsiniz ki, biz Kəmalə xanımla əməkdaşlıq edirik, fikrimiz eynidir. Kəmalə xanım dedi ki, bu işdə biz yox, icra hakimiyyəti iddia qaldırıb, mən də orada vəkilçimsə, uşaqları alıb verək dövlətə. İntiqam müəllimin elə bir səlahiyyəti yoxdur, sizin də yoxdur. Nailə, sən reklam arasında dedin ki, 5 uşağın 5-ini də atıram Nailənin üstünə, baxmıram. Nəyə görə Nailə gəlib qaçır, öz bacısını tutur, nəyə görə? Bacısını tutacaq da. Nəyə görə? Onu bacısını tutmadı, deyirdim, mən istəyirəm ki, sən bacısının əlindən xəttə qoş. Bir dəqiqə, bir dəqiqə. Nailə, bacınla gedirsən, Asiflə gedirsən. Uşaqları versin, bacımla gedirəm.
Yəni uşaqlarını versin. Bəli, bəli, uşaqları verin mənim. Medera hospitalının, Medera hospitalından Lalə xanım efirdədir. Bir dəqiqə. Lalə xanım 2 gündür elə adaşınız Lalənin yoxlamalarını aparırsınız. Lalənin vəziyyətinin ciddi olduğunu eşitdim, böyrəyində ciddi problemlər olduğunu eşitdim. Bu doğrudur mu? Salam Xoşqədəm xanım, hamınızı salamlayıram. Bəli, biz müayinə apardıq. Müayinə nəticəsində böyrəyində uşağın genişlənmə var. Qan analizlərində, yəni leukocitlərin qalxması artıq iltihabı prosesdən xəbər verir. Amma böyrəyin döyməsi, biz indi uşağı sizdən istəyəcək ki, sabahlarım klinikaya göndərəsiniz və biz onu həkimlər konsilium eləsin və bu uşağın niyə görə 2 yaşında uşağın böyrəyində genişlənmə var. Yəni belə, uşağı döyməkdən. Sən deyirsən... Allah, dedem görək, ma bilirsən, yuxumda gördüm. Yuxumu gördüm, billəməyə gördüm, başımı yarsın yudum, yarısı quru qaldı. Atam tərəf şey indi zəng eləyirlər ki, Nailə. Billəm də billəm, yəni deyirəm yuxu o Allahın işidir. Aparıcı olacaqsan. Nailə, deyirlər ki, rayondan zəng eləyiblər ki, saçını deyir rəngləyib gətiriblər bura. Doğrudur? Kimin saçı? Deyir sənin saçın dün bağ-bağ imiş, bu gün rəngləyib gətiriblər bura. Valla nə bilim, yox, elə olmayıb, yox. Yox, elə olmayıb, yox, Allah göydən baxır. Bir şey soracağım, neyi kürtün sən? Sizdən inanırsınız, o uşaqdır, onun harası, o harası saça ağabbaq olan, harası. Bunu ne? Mən Nailədən danışam. Allah haqqamızı yalan deyirlər. O bacısı deyir, yalan deyir. Ona görə ki, 3 gündür fərqli-fərqli yalanlar deyirsiniz. O xanıma da güvənmirək ki, onun psixoloji durumu yerində deyil. O həqiqətən ciddi müalicə olmalıdır. Bir dəqiqə. Bəli, bəli. Hamısı Nailədəndir. Ya, mənə şey deyim.